erməni soyqırımı və ya 1915-ci ildə Osmanlı dövlətində erməni-türk qarşı durmaları. Türkiyənin kəskin etirazlarına baxmayaraq, Fransa, Rusiya, Amerika Birləşmiş Ştatları kimi dövlətlər Osmanlı dövlətində ermənilərə qarşı soyqırımın olmasını rəsmi yaxud rəsmilər səviyyəsində təsdiqlədilər. Bəlkə doğrudan da türklər erməni soyqırımı törədiblər. Həmin dövrün canlı şahidlər və sənədlər nə deyir? Keçmiş Osmanlı dövlətinin ərazisində ermənilərin yaşadığı vilayətləri kənd-kənd gəzəcəyik. Erməni soyqırımı adlandırılan hadisələri araşdırmaq üçün. Ermənilər xatirə günü kimi qeyd edirlər. Hadisələrindən sonra Osmanlı İmperiyası dünyaya irticacı və millətçi dövlət kimi təqdim olunur. Bir çox tarixi faktlar nəzərə alınmadı. Nə millət olursan ol, sən Osmanlısan. Millətçilik, irqçilik İslama ziddir. Osmanlı dövlətinin idarə olunduğu Topkapı sarayı. Bəlkə elə bu prinsipə görə Osmanlıda türk xalqları ilə yanaşı. Digər millətlərin nümayəndələri də dövlətin iqtisadi və siyasi həyatında mühüm yer tuturdum. 1877-78-ci il Rusiya-Osmanlı müharibəsində digər bir həqiqət meydana çıxır. Avropa dövlətlərinin Osmanlını zəiflətmək və çöktürmək, Çar Rusiyasının Anadolu torpaqlarını işğal etmək planlarından ermənilər öz ərazi iddialarını reallaşdırmaq üçün istifadə etməyə başlayırlar. Ermənilərin Osmanlı ərazilərində Ermənistan yaratmaq iddiaları tarixi həqiqətdir. Türkiyədə erməni dilində nəşr olunan Agos qəzetinin baş redaktoru Hrant Dink bunu da açıq deməkdən çəkinmir. Ata-babalarının da bu torpaqlarda yaşadığını deyən Hrant Dink, ermənilərin Osmanlı dövlətində irəli sürdükləri bu tələbi bununla bağlı törətdikləri hadisələri haqsız hesab etmir və fikirlərini belə əsaslandırır. Düşün ki, Osmanlıdan bütün öbür dövlətlər, Hristiyan unsurlar koptu. Hepsi kendi bağımsız devletlerini kurdular. Bir tek Ermeniler kaldı. Onlar da istedi. Doğru. Onlar da istedi ama beceremediler. Yani ama, bunun için kalkmamıştılar mı onlar? Yani isyanlar ile bağımsızlık bak bağımsızlık. Ama şunu söylüyorum. Yine lafımın başına dönüyorum. Bağımsızlık tek başına bir düşünce olarak insanları harekete geçirmez. Ama eğer sen çok rahatsan, çok iyisen İstediğin kadar sana bağımsızlık gelip bağımsız oldu. Hayır, çok rahatsan sen onlara özenmezsin, anlatabiliyor muyum? Ama eğer senin de sıkıntıların varsa evet bağımsız olmak istersiniz. Doktor Ahmet Eycil Maraşlıdır. Deyir Maraşı işgal etmək istəyən Rusiya, Fransa və İngiltərəyə dəstək vermək üçün ermənilərin bir yerdə yaşadığı türklərdən necə üz döndərməsi, erməni silahlılarının insanları qətlə yetirməsi, Məscid və camilərin kisələrdən atılan top ateşi ilə dağıdılması barədə ata-babalarının xatirələrini dinləyə-dinləyə böyüyüb. Sonra bu həqiqətləri həm də Osmanlı və xarici ölkələrin arxivlərindəki sənədlərdən öyrənib. Alim ermənilərin həmin zamanlar dövlət içərisində dövlət yaratmaq cəhdlərini xəyanət hesab edir. Burada ermənilərin amacı bağımsız bir Ermənistan dövləti qurmaq, rusların amacı isə Maraş ve Doğu Anadolu bölgesindeki Ermenileri isyana teşvik ederek kendilerinin işini kolaylaştırmak, yani Türk ordusunu arkadan meşgul ederek bu bölgelere daha kolay sirayet etme yollarını bulmak. Taraf Bitlis, hiçbir adam kalmadı içinde. Cəzuz Dəmir Kürtdür, yaşı yüzü keçib. Osmanlı dövründə ermənilərin qismən sıx yaşadığı Bitlis vilayətindəndir. Ermənilərlə qonşu yaşayıb, özü də mehriban. Deyir, dövlət millətləri ayırmırdı. Hamıya münasibət eynidir. Sonra qonşularının üz döndərməsindən şahid olub. Tərk türklərdən yox, dediyinə görə kürtlərdən də. Nə istəyirdilər onlar? Onlar da demək, bizi ortada qaldırıyordu. Bizi yani
öldürmek istiyordu. O bizim elimizdeki toprakla ona yetişse ha. Toprak istiyordular. Ha, toprak için. Avropanın böyük devletlerinin müqaviməti yüzünden Balkanlardan Boğazlara ve Aralıq dənizine çıkış elde edebilmeyen Rusya bütün dikkatini Türkiye'nin Asiya hissesine yönetmeye başlayır. O Qafqazdan bura yol çekmeye, Qaradənizin Anadolu sahillerini zəbt etmeye çalışır. Anadolu'da Slaviyanlar yaşamadığı için Rus hakim daireleri ilk növbədə Hristiyanlardan, daha doğrusu Ermenilerden istifadə edir. Çok ettiler, çok ettiler. Şimdi bunu yerine koymak lazım. Osmanlı'nın zayıflığından yararlanan ve Türkiye'de özellikle Osmanlı'nın parçalanması için faaliyet gösteren, ben bunların hepsini doğrudan söylüyorum, Türkiye'deki ilk önce çalıştıkları unsurlar gayrimüslim unsurlar. Türkiye'de yaşayan Ermenileri əzabkeş bir millet kimi tanıtmaya başlayırlar. Üye Böyük Ermənistanın qədim torpaqlarını tutan köçəri vəhşilər, yəni türklər, bədbəxt erməniləri qırıblar və ermənilərin yer üzünə səpələnməsinin əsas səbəbi də elə budur. Ədalət bərpa olunmalı, bütün dünya ictimaiyyəti birləşib qədim erməni torpaqlarını bu vəhşilərdən azad etməyə və onlara Böyük Ermənistan yaratmaqda kömək etməli idi. Ermənilər xristiyanları müsəlman türkəsinin zülmündən azad etmək şüarı altında mübarizəyə qalxırlar. Şimdi insanlar durduk yerde isyan eder mi? Çok rahatsa, çok iyiyse, çok huzurluysa, hiç sıkıntısı yoksa kim niye isyan eder? Böyle bir şey olur mu? Sonra eğer bir halk, eğer 600 yıl bir başka halkla beraber kardeşçe çok iyi yaşıyorsa ve hiçbir aralarında hiçbir sorun yoksa, başka yerden birileri, başka yabancılar geliyor, Ruslar geliyor diye bunları bırakıp onlarla bir arada olur mu? Yani bunun bir mantığı var mı, açıklaması var mı? En güzel evler, en güzel iş yerleri onların idi. Hatta şehrin ekonomisinin %99'u Ermenilerin elindeydi. Yani ticari hayat Ermenilerin elindeydi. Öyle birlikte yaşıyorlardı ki iki katlı bir binanın üstünde Türk veya Ermeni, altta ise yine biri birlikte oturabiliyorlardı. Onların arasında sonralar Şərqi Anadolu'da ve Qafqazda, esasen ise Azerbaycan'da ağlasığmaz vəhşilikler törətmiş General Andranik de var idi. Türk ordusunun generalı olmuş bu şəxs sonralar Osmanlılara karşı üsyanlara rehberliği edir ve üsyan yatırılandan sonra 1903-4 ildə Qafqazı kaçmağa məcbur olur. Erzurum Universitetinin profesörü Dr. Erol Kürçüroğlu əslən də buralıdır. Osmanlıda erməni məsələsi mövzusunda tədqiqatlar aparıb. Deyir, tarix araşdırmaq tarixçilərin işidirsə, onda niyə qərarı parlamentlər çıxarır? Özü də heç bir sənədə əsaslanmadan. O, yalnız Vagos Nübar Paşanın Birinci Dünya Müharibəsində Fransa Xaricişlər Nazirliyinə göndərdiyi sənəd həqiqəti göstərmək üçün kifayətdir, deyir. Həmin sənəddə Paşa yazır ki, ermənilər Osmanlı ordusuna qarşı döyüşür. Çünki Türk insanı hiçbir milletin dininə, dilinə, inancinə, ibadətinə, kilisəsinə karışmamıştır. Eğer ermənilərin bugün kiliseleri varsa, eğer Gregorian məzhəblərini yaşatıyorlarsa, alfabelerini koruyorlarsa, bunu Türk insanına borçlular. Çünkü Osmanlı Devleti'ne baktığımız zaman Fatih İstanbul fethettiğinde Bursa'daki Ermeni patrikhanesini İstanbul'a taşıyor. Büyük maddi yardımla da para yardımında bulunuyor. Ve Osmanlı Devleti'nin üst kademesine kadar işte Dışişleri Bakanı müsteşarı olanlar var, bakanlar olanlar var, nazırlar olanlar var. Lakin elə həmin zaman Erzurum'da uzun müddət Rus konsulu işlemiş Mayevski ermənilərin Osmanlı'da yaxşı yaşadığını, onların yüzlərlə məktəbinin və kilsəsinin fəaliyyət göstərdiyini yazırdı. Bugünün özündə də Türkiyədə cəmi 60 minə yaxın erməninin yaşamasına baxmayaraq, onların 42 kilsəsi 18 məktəbi fəaliyyət göstərir. 1877-78-ci il Osmanlı-Rusiya savaşından xeyli əvvəl Rusiya, Fransa, İngiltərə və başqa Avropa dövlətləri din fərqlərindən faydalanaraq Osmanlıya sədaqəti ilə Milləti Sadiq adını qazanmış ermənilərlə türklər arasında düşmənçilik toxumu səpməyə, ixtilaflar yaratmağa başlayırlar. Bu dövlətlər Osmanlı İmperiyasının sərhədlərinin Qafqaz, Orta Asiya və Sibirə doğru uzanmasından ehtiyat edərək bu planın qarşısını almaq istəyir. Bunun üçün yollar axtarırlar. 1890-cı ildə
Anadolu'ya ve Kafkasya'ya zannediyor Macaristanlı Türk olan Bamberg'in 1895. yılın yanvar ayında İngiltere Harici İşler Nazirliği'ne yazdığı raportta deyilir. Güney ve Kuzey Kafkaz'da Türk Müslüman ahali elə bir çoxluqdadır ki, bu Osmanlı'nın sərhəddinin keçtiz İdil nəhrinə, yəni Volqa çayına qədər uzanacağını deməyə əsas verir. Bunun qarşısına almaq üçün Şərqi Anadolu ilə Güney Qafqaz arasında təcili bir tampon bölgə, bufer zonası yaratmaq lazımdır. Bu bölgə Ermənistan adı ilə yaradıla bilər. 1855-ci ildə əcnəbilərin əli ilə banda Armeni Kan, 1887-ci ildə İsveçrədə Hıncaq, 1890-cı ildə Tiflisdə Daşnak partiyaları məhz bu məqsədlə yaradılır. Osmanlı İmperiyasının 1877-78-ci il müharibəsində məğlubiyyəti erməni məsələsini Osmanlı İmperiyasının daxili işlərinə qarışmaq istəyən böyük dövlətlərin əlində alətə çevirir. Erməni patriarxı Nerselin Qafqaz canişinin müraciətindən istifadə edən Rusiya, Türkiyəni San Stefano irkin barışığına ermənilərlə bağlı maddə salmağa məcbur edir. Bu maddəyə görə Türkiyənin ermənilər yaşayan ərazilərinin çoxu Rusiyaya verilməli idi. Ermənilərin yaşadığı, amma Türkiyənin nəzarətində qalan bölgələrdə, o cümlədən Ağdam aradasında isə ermənilərin xeyrinə islahatlar keçirilməli və bu işə Rusiya nəzarət etməli idi. Rusiyanın bu cəhdi yaxın şərqdə onun əsas rəqib olan İngiltərənin müqaviməti ilə rastlaşır və 1878-ci ilin 13 iyulunda Berlin Kongresində imzalanmış traktda görə bu işə nəzarət səlahiyyəti Kongresin iştirakçıları olan Böyük Britaniya, Avstriya, Macaristan, Almanya, Fransa, İtaliya və Rusiya arasında bölünür. Beləliklə, ermənilərin Osmanlı ərazilərində Ermənistan yaratmaq cəhdləri uğursuzluqla nəticələnir. Berlin traktına görə Rusiya Anadolu'da Alaşqırt vadisində zəbt etdiyi torpaqların çoxunu Osmanlı dövlətinə qaytarır. Bu sənəddə Ermənistan termini artıq işlədilmir və Osmanlı sultanından ermənilər yaşayan vilayətlərdə qeyri-müəyyən məzmunlu islahatlar keçirmək tələb olunur. Ermənilər Berlin Kongresinin şərtlərinin həyata keçirilməsini gözləmədən 1880-ci ilin əvvəllərindən üsyana hazırlıq görməyə başlayırlar. Rusiya vasitəsilə silahlanan erməni üsyançılarının hazırlanmasında patriarxla birgə erməni cəmiyyətləri, komitələri və partiyaları da fəal rol oynamağa başlayır. Bu partiyaların ən fəalı erməni tədqiqatçısı Lalayanın Çarizm Nagenturası adlandırdığı Daşnak Sütun idi. Daşnak Sütunun minimum məqsədi milli erməni dövləti yaratmaq, maksimum məqsədi isə dənizdən dənizə, Adanadan Trabzona və Bakıya qədər uzanan Böyük Ermənistan yaratmaq idi. 1892-ci ildə Cenevrədə Daşnak Sütun partiyasının birinci qurultayı keçirilir. Qurultayda Demokratik Erməni Respublikası yaratmaq üçün erməniləri silahlandırmaq və təşkil etmək, terror aktları həyata keçirmək və hökumət idarələrini dağıtmaq qərarı alınır. Qurultayın qərarı ilə Daşnak Sütun üsyan yolu ilə böyük və azad Ermənistan yaratmağı planlaşdırır və bu məqsədlə öz ordusunun təşkilinə başlayır. Erməni silahlı gəlmiş zaten, erməni askeri silahlı. Ruslardan alıyor, getiriyor buraya, o zaman Ruslardan silahlı gelmiş. Zaten Ermeni silahı Ruslarla beraber. Qars vilayətinin 77 yaşlı sakini Summani Daşdəmir ən dəhşətli qırğınlardan birinin baş verdiyi Subatan kəndinin muxtarıdır. Qırğınlar muxtarın ailəsindən də yan keçməyib. Summani Daşdəmir atam bədənindəki erməni gülləsini özü ilə qəbrə apardı deyir. Müslümanları kırmaya başlıyorlar. Aldatıyorlar əvvələ köylü diyor. Sizə dokunmayacağız diye bu köyü kırır. Ve mereklere, yani samanlıklara dolduruyorlar, bir takımına ateş veriyorlar, bir takımlarına süngülerine vuruyorlar. Çıktığı zaman Ermeni katlamı burada 570 kişi kırmış. Komiteler esasen terör yolundan istifadə edirlər. Çünkü Ermenistan deyilən Şərq Anadolu ərazisində Ermeni halisi azlıq təşkil edirdi. Fransız tədqiqatçısı Vital Kins bildirirdi ki, Şərqi Anadolu'nun 6 vilayətinin heç birində ermənilər əhalinin əksəriyyətini təşkil etmir. İstanbuldakı Fransa səfri Kambon 1894-cü ildə yazırdı. Müstəqil Ermənistan haqqında heç düşünməyə də dəyməz. Çünki ermənilərin digər xalqlardan az çox üstün olduğu rayonu tapmaq mümkün deyil. Ermənilər Türkiyənin 4 tərəfinə səpələniblər. Onlar əsasən Bitlis, Van, Erzurum bölgələrində yığcam qruplarla yaşayırlar.
komitelerin planına göre onların Şərqi Anadolu'da silahlı üsyanları Müslüman əhalisinin cevap zərbələrinin səbəb olmalı və nəticədə milli münaqişələr baş verməli idi. Osmanlı hakimiyyət orqanlarının əmniyyət yaratmaq tədbirlərini isə komitəçilər Avropada soyqırım kimi təbliğ etməli və iri dövlətləri qan tökülməsinə son verməyə çağırmalı idilər. Böyük güclər bir daha belə hal baş verməsin deyə Osmanlı dövlətini ermənilərin xeyrinə bəzi islahatlar keçirməyə məcbur etməli, islahat yolunda atılan hər bir addım erməniləri muxtariyyətə yaxınlaşdırmalı idi. 1895-96-cı illərdə erməni üsyanları Rusiya və İngiltərənin təhriki ilə genişlənir. 1890-cı ildə Ərzurum, 1896-cı ildə Van üsyanı baş verir. Bu sadəcə 1895-96 isyanında 20 bin tane Türk askeri şehit edilmiştir burada. Ermeni kaynaklarına göre 2500 kişi Ermeni öldürülmüştür ve diğer kaynaklara göre 250 Ermeni öldürülmüştür. Yani burada İngilizler ve Fransızlar ve Ruslar Ermenileri silahlandırmışlardır. 1895 tarihinde sadece Amerika'dan Schneider, Martin, Winchester markalı 50 bin tane tüfek getirilmiş, yani silah getirilmiş. Bu 50 bin silahta kullanılmak üzere, yedi silah diyoruz bunlara, 20 milyon mermi getirilmiştir burada. Ve bu mermiler buradaki Türkleri toplan öldürmek amacıyla kullanılmıştır. Ve bu silahların kullanılmasında da başta İngilizler müessir olmuştur, yani etkili olmuştur. Ve Ruslar da bunu desteklemiştir, Amerikalılar da bunu desteklemiştir. 1890 ile 1914 arası bu isyanlarda yaklaşık işte 10 bine yakın, tabii bu isyan olduğu için ayrı ayrı bölgelerde 10 bine yakın insanımızı kaybettik. Üsyan zamanı Yunanistan da öz koşununu Osmanlı sərhədinə göndərir. Hökumət güzəştə getməyə məcbur olaraq təcili surətdə öz ordusunu Zeytundan çıxarır. İri dövlətlərin nümayəndələrinin vasitəçiliyi ilə keçirilən danışıqlarda 1895-ci ilin yanvarında Zeytunda hökumət əleyhinə çıxışların iştirakçılarına amnistiya verilməsi haqqında saziş imzalanır. Birinci Balkan müharibəsində Türkiyə məğlubiyyətə uğrayır. Kamil Paşa hökuməti böyük dövlətlərin təzyiqi altında 1913-cü ilin yanvarında Ədirnəni Bulqaristana güzəştə gedir. Bu paytaxta və əyalətlərdə kəskin narazılığa səbəb olur, hakimiyyət dəyişikliyi baş verir. Bu zaman yenidən erməni məsələsi gündəliyə çıxarılır. Böyük dövlətlər Türkiyənin ermənilər yaşayan əraziləri üçün nəzərdə tutulan yeni islahatlar layihəsi hazırlayır və bu sənədi 1914-cü ilin fevralın 8-də Türkiyəyə imzalatdırırlar. Bu vaxtlar idi ki, artıq Osmanlının bütün torpaqları bölüşdürülmüşdü. 1913-cü ildə Balkan bloku dövlətləri ilə imzalanmış sülh sazişindən sonra dövlətin əlində İstanbul boğazları ilə birlikdə kiçik bir Avropa ərazisi qalmışdı. Birinci Dünya Müharibəsinin başlaması ilə vəziyyət dəyişir. Osmanlı hakimiyyətinin 1914-cü il 31 dekabr fərmanı ilə 8 fevral razılaşması ləğv edilir və Türkiyənin ermənilər yaşayan ərazilərində islahat planları boşa çıxır. Ölkədə müharibə dövrünün qayda qanunları tətbiq edilir. Hər bir vətəndaş dövlətə sədaqətli olmalı, əks halda cəzalandırılmalı idi. Ermənilər Osmanlını zəiflətmək istəyən bəzi ölkələrin köməyi ilə Birinci Dünya Müharibəsində Böyük Ermənistan iddialarını reallaşdırmaq üçün yenidən fəallaşırlar. Ermənilərin bu məqsədlə qırğınlar törətdiyi bölgələrdən biri də onların indi də ərazi iddiaları irəli sürdüyü Ardahandır. Ardahanın Kötanlı kəndi, erməni-türk qarşı durmasının ən gərgin olduğu yerlərdən biri. İndi kənddə həmin hadisələrin şahidi yalnız bu ağsaqqal qalıb. Getdikcə hər şeyi unuduram, ona görə də tez-tez bu barədə kəndin cavanlarına danışıram, deyir. Bu qoca həmin hadisələrin yaddaşlardan silinməsini istəmir, çünki silahlı basqınlar zamanı yaxınlarını itirib. Ən çox gəzdiyi yer həmin hadisələr zamanı öldürülmüş insanların dəfn edildiyi qəbristanlıqdır. Siz nələri gördünüz? Cəmət verdilər, qırdılar, çocuğumuzu kəsdilər, oğruşağımızı ateş yapdılar, daha yapıp da ne yapacaklar? Çünkü takat çocuk, gebe kadınlar çünkü inen çocuk bıraktırılmışlar. Öyle zulüm ettiler bize. O Ermeniler. Bunların zulümü çok. Burası ne mezarlıklar? Şehitlerin mezarı da. Çocuğumuzun mezarı, emilerimizin mezarı, babalarımızın, dedelerimizin.
Hep kırdılar, kırıştırdılar, vurdular. Derede hele daha çok kırdılar. Rusya Türklere karşı Ermenilerden istifadə etmeye planlaştırır. Daşnaksutunun Anadolu'daki bütün şöbelerine gönderdiği təlimata göre, Ermeniler güya 1. Dünya Muharibəsində döyüşmek için Türk orqanlarına müraciət edib silahlanmalı, sonra isə həm ülke daxilində terror aktları törətməli, həm də həlledici döyüşlərdə mövqeyini dəyişərək Ruslara qoşulmaqla Türklərin məğlubiyyətinə nail olmalıydılar. Rusiya ile Türkiye arasında müharibə başlayacağı təqdirdə silahlı fərarilər ülke içərisində qurumlar təşkil etməli, Van ve Bitlis kimi cəhpiyanı bölgələrdə dərhal hərəkət edərək Rus qüvvələrinin sürətlə irəliləməsinə şərait yaratmalıydılar. Eli yazıq, Sivas, Diyarbəkir kimi bölgələrdə isə Türk ordusunun arxa xətlərini kəsməli, cəbhə arxasında ixtişaşlar yaratmalıydılar. Silahlandırılmış komitələr isə Türkiyədəki ermənilərdən silahlı dəstələr təşkil edərək Osmanlı hakimiyyət orqanlarına qarşı qiyam qaldırmalı, dinç türk sakinlərini qırmalıydılar. Əvəzində Rus ordusu əldə etdiyi qənimətlərin bir hissəsini, eyni zamanda 40 il işğal altında saxladığı Qars vilayətini, Ərzurumu və bir neçə inzibati rayonu ermənilərə verməliydi. Bununla da şərqdə güclü erməni dövlətinin yaradılması ideyası gerçəkləşməliydi. Gördüyünüz gibi minare var, fakat cami yok. Tədqiqatçı alim Mehmet Törehan Serdar Bitlislidir. Erməni məsələsiyle bağlı bir çox əsərin müəllifidir. Bitlisdə ermənilərin hansı kəndlərdə nə qədər yaşamasından tutmuş, o dövrdən qalan hər nişanənin tarixini bilir. Törehan Serdar, indi ermənilərin yaşamadığı Bitlisdə onlardan qalan, amma indiyə dək dağıdılmayan kilsələri və həmin vaxtlar ermənilərin dağıtdığı məscid və camilərə işarə ilə deyir, əsl həqiqəti göstərmək kifayətdir. Erməni işgalində yıkıldı. Bilhassa Rus topçusunun attığı ateş sonucunda dikkat edilirsə bir kocaman bir gedik açılmıştır. Oradan. Buradan da aynı şekilde bir gedik açılmış ve tamamen Ermeniler tarafından önce yakılmış, sonra yıkılmıştır. Aslı kaybolmuştur. Hatta şurada yatan kişinin türbesi bu şekilde değildi. Bir sanduka türbe halindeydi. Ermeniler biliyorsunuz tabii Türklere o kadar kin gidiyorlardı ki türbeyi bile, ölünün türbesini bile parçaladılar. Sandukayı parçaladılar. Kaldırdılar. Daha sonra halk böyle vatandaş taşları üst üste bıraktı da kimse çiğnemesin, mezar olduğu belli olsun diye. Yoksa aslı bu şekilde değildi. Tabii Ermeni vahşeti o kadar büyük bir boyutta ki Türk milletinin varlığını kabul etmek, Türk milletinin yapılarına da müsaade etmiyorlar. Zaten Bitlis'teki katliamın ekseriyetini yapan Antranik'in, Hamazap'ın ve pastırmacıyanla boyacıyanın yapmış olduğu katliamlar. İşte bu da onlardan kalma bir eser. Tamam dağılmış. Tamamen dağılmış. Şu anda tekrar yapılıp restore edilmesinde imkanı yok. Çünkü özelliği kalmamış. Özelliği kaybedilmiş durumda. Osmanlı devleti müharibaya girmezden evvel ümumi mövqeleri müayenleştirmekten ötürü ermeni komiteleri ve patriarchluğun nümayendeleriyle birge yığıncak geçirir. Ermenilerin Osmanlı devletine sədaqəti, əskəri mükəlləfiyyətlərin icrası, onların xarici təsirlərə qapılmamaları barədə qərar qəbul edilir. Erməni komitələri və patriarchluğun nümayəndələri bu qərarla Osmanlı dövlətinə arxayın etsələr də, sonra bu qərardan imtina edirlər. Müharibə başlayandan az sonra, 1914-cü ilin sentyabrın 24-də 2-ci Nikolay ermənilərə müraciət edir. Müraciətdə ermənilərə azadlıq saatının yaxınlaşdığı deyilir. Onlar Rusiya tərəfindən vuruşmağa dəvət olunurlar. Çarın müraciətindən fəallaşan ermənilər hesab edirlər ki, müharibə müttəfiqlərin qələbəsi ilə başa çatacaq. Türkiyə məğlub olacaq və torpaqlar bölüşdürülən zaman onlar düz paylarını alacaqlar. 1915-ci ilin fevralında Tiflisdə Daşnaksutunun 9-cu qurultayında cəbhədəki əlverişli məqamdan istifadə edib, sərhəd boyu vilayətlərdən Türk əhalisini kütləvi surətdə sıxışdırmaq qərarı alınır. Andranik erməni drujinalarının artırılmasını tələb edir. 1914-cü ilin avqustun 3-də Osmanlı dövlətində hərbi səfərbərlik elan edilməsi erməniləri hərəkətə gətirir. Ermənilər hərbi çağırışdan boyun qaçırırlar. Birinci Dünya Müharibəsi illərində ermənilərin Osmanlıya qarşı ilk silahlı çıxışı Zeytun bölgəsində olur. 1914-cü ilin avqustun 3-də üsyanı yatırmaq üçün ön cəbhədən hərbi qüvvələr cəlb etmək lazım gəlir. Bu iki aylık süren
isyan esnasında Türklerden 2000 asker ve 500 de sivil olmak üzere 7000 Müslüman şehit oluyor. Ermenilerden ise 2100 kişi öldürülüyor burada. Ve bu arada çevrede bulunan Müslüman köyleri de Ermeniler o dönemde yakıp yıkıyorlar, mallarını ellerinden alıyorlar ve büyük bir katliam yapıyorlar. İsyan zamanı. İsyan zamanında 1914'te meydana gelen isyanda da Ermeniler tarafından buraya diri diri getirilen Türkler bu köprüden bu sert uçuruma doğru Türkler uçtu uçtu diyerek bırakmışlardır. Tabii derinliği aşağı yukarı 300 metreyi bulan bu çukura düşen insanın sağ olarak kurtulması mümkün değil. O kadar Türk öldürmüşlerdir ki burada. Buradan akan su büyük bir su akmaktadır. Bu akan su kan renginde çıkmaya başlamış. Yani alttan kan renginde çıktığı için buraya kanlı köprü demişlerdir. Her iki tarafta oldukça bir uçurum ve bu kadar fazla suyu kan rengine getirecek kadar insanın öldürülmesi gerçekten dikkat çekicidir. Kahramanmaraşlı Mehmet Cingöz, Ermeni silahlıları tarafından qətlə yetirilmiş atasının cəsədinin tapıldığı yeri hələ də unutmayıb. Həmin hadisələr zamanı qaçıb dağlarda gizləndiyini deyir. Mehmet Cingöz o zaman bir neçə kənd sakiniyle aylarla mağarada yaşayıb. Türklərə evlerini yaptılar. Şeylər, kadınlara kötülük düşündüler, çocuğum. Bu dağlara evlerde de yakışın, bu dağlara kaçtık biliyorsun, dağlarda biliyorsun. Dağlara kaçtınız. Evet, orada ot yerdik, ot, ot. Yandırırdılar evleri. Evet, çok çocuk ayak altında kaldı. Çocuğum işte bizim o zamanın behrinde biliyorsun, avrat uşak Ermenilerin ayağının altında kaldı. İskandaları kadınların üzerine geçti. Evimizi yaptılar. Biliyorsun daha da biz de otlar yerdik, ot yaydırdı bize, ot, ot. Ot yerdik. Ya ot yedik ya çocuğum. Yemek yok idi. Yok, yemek yok. Nereden olacak çocuğum, evlerde yanarsa nereden olur? Mağaralarda kalır. Mağaralarda, he. Mağaralarda, bu dağda mağaralar var. Onlarda yaşadık. Ne kadar yaşadınız orada? Bir sene yaşadık. Silahım, büyük silahımız yoktu. Onda biliyor musun? Sonra onların var idi mi silahı böyle? Onların vardı. Çocuğum olmasa harp eder mi? Ne silahlar var idi? Mavzer dedik. Biz evvelden çocuğum mavzer dedik. Biliyor musun? Beşli mavzerler vardı biliyor musun? Onlarla harp ettiler. Nereden almıştılar o silahları? O silahları çocuğum kendiler ettirecekmiş. Kim? Ermeniler. Kim vermişti Ermenilere? Ermenilere başka duvarlar yardım etti. 1914-cü ilin sentyabrında Osmanlı dövlətinin şərq əyalətlərində rusların yaxından köməyi ilə erməni çıxışları genişlənir. Noyabr ayında isə ön cəbhədə vəziyyət daha təhlükəli xarakter alır. Belə isyanlardan biri Vanda başlayır. Rus ordusu və Andranikin başçılıq etdiyi erməni könüllü drujinalarının gəlişi ilə 1915-ci ilin martında vəziyyət gərginləşir. Silahlı ermənilərin sayı artır. Aprelin 17-sində üsyan başlayır. Ayın 20-sində üsyançılar polis postlarını və müsəlman evlərini ateşə tuturlar. Hacı Məhməd Şar Vanda doğulub. O zaman vilayətdə baş verənlərin sağ qalan yeganə şahididir. Vanın Zəvə kəndində müsəlmanların kütləvi qətlə yetirildiyini deyən Məhməd Şar doğulduğu bölgənin Rusiyanın işğalından azad olunmasına dək mühacir həyatı yaşayıb. Lakin insanların toplu şəkildə yandırıldığı yerləri dəqiqliklə yadında saxlayıb. Sonralar həmin yerlərdə aparılan qazıntılar zamanı doğrudan da çoxlu türk cəsədi aşkar olunur. Xoş keçirdik. Ondan sonra qalxdılar ayağıya, hökumət davasını görürdülər. Anadın, hökumət davasını görürdü, hökumət də onlara sərbəstlik verməyirdi. O vaxt qarışdı ortalıq. Tələf etdilər, çox qalmadı. 60 gəmi. Müslümanlardan Ermenilerin gemisi vardı, Müslümanların yoktu. 60 gemi buradan Müslümanları bindirdiler, bu denizden Tatvan'a çıkaracaklar. Götürdüler Adilcavaz'ın bir Parkat köyü var. Orada bir kaban vardır, böyle bir denizin içerisine girer. Orada Ermeniler o
gemileri bağladılar, gece Ermenileri köylerine haber verdiler. Ermeniler bütün o gemileri bastı, oradaki olan o mahlukları hepsini öldürdü. Benim amcam oğlu da orada şehit oldu. Ve siz özünüz gözünüzle neleri gördünüz? Ermeniler insanlara ne inirdi? Ne işkenceler verirdi? Çok işkenceler verdiler. Ne? Şimdi erkekleri hepsi öldürdüler. Erkek kalmadı. Kadınlar da asir kaldı. Çoluk çocuk asir kaldı. Ölen öldü. Kaçan kaçtı. Mesela bizim köy kaçtı. Kaçan da yolda gitti. Açdan öldü. Annem yolda ölmüş. İki kız kardeşimi de kaybetmişim. Muhacirlikte hala gidip nereye gittiğini bilmiyorum. Hala da araştırıyorum. Çok mu adam yolda kaçan da öldü acından? Çok mu adam acından öldü yolda? Çok çok. Çok kıyamet kadar. Acından ölen. Hatta bir takım kaçan da bir takımı yolda gidiyorduk. Onda Kürt gelirdi soyuydu. Hadi buyur. Sonra siz Van'dan kaçtınız. Bura kim geldi siz kaçandan sonra? Biz kaçtıktan sonra Rus buraları zapt etti de. Rusya geldi. Ermeniler onlara kömür edildi. Ermeniler beraber kaldılar. 3 sene kaldılar. Üsyançılara kömüğe gelen Ermeni silahlılarının sayı artır. Mayın əvvəllərində onların köməyiylə Van Rusların əlinə keçir. 22 yılda Türklər Van'ı qaytara bilsə də, avqustda yenidən itirirlər. Van xarabalıqlara çevrilir. Ermənilər burada isyan çıxarmaya başladı. İkram Kale jurnalisti. Həmin dövrdə Van'da baş verən hadisələrlə bağlı araşdırmalar aparıb. Toplu məzarlıqlardan çıxarılan bütün cəsədlərin iskeletlərində işgəncə izlərini bir-bir göstərən İkram Kale deyir ki, antropoloji müayinələr də bunların Türklər olduğunu sübut edir. 1915 yılında Ruslar Van'ı işgal etdi. O Rus işgalində Erməni çeteleri taşnaqlar, hınçaklar, taşnaqlar bu bölgədə büyük bir isyan başlattılar Van çevresində. Bu isyanlar sırasında Van'da yaklaşık 30 binin üzerinde İslam katledildi Ermeni çeteleri tarafından. Bunların birçoğu masum, sahipsiz, yaşlı kadın, erkek, silahsız insanlardı. Bunlar da toplu bir yerlere sığınmışlardı. Bu katledilen insanlar, Müslüman Türkler. Bu katliamda katledilenlerin birçoğu toplu haldeydi. Bu Van'ın ilçesi Erciş, Çavuşoğlu zamanlığında Müslüman Türklere ait toplu mezarlıkta bulunan iskeletlerdi. Erciş'te bulunan. Erciş, Van'ın ilçesi Erciş'te 1990 yılında. Neçe ceset bulundu orada? Orada 100'ün üzerinde ceset bulundu. Bunlar onlara ait. Şimdi mesela bakın bu kafatasında bir kürek izi var, darbe izi var. Bak, bu darbenin vurulmuş, katledilmiş, şehit edilmiş. Yine bu Müslüman Türk bir erkeğine ait kafatasıdır. Çavuşoğlu zamanlığında. Bunda da bakın çok sayıda darbe izi var. Üsyan Van'dan ermənilərin məskunlaşdığı başqa ərazilərə, Muşa və digər yerlərə keçir. Ağır müharibə şəraitində ermənilər Osmanlı dövləti daxilində yeni cəbhə açır. Antatavonun tərəfdarları isə ermənilərə hərbi və mənəvi kömək göstərirlər. Bütün Doğu Anadolu bölgəsində 1 milyon insan katledilmişdir ki, bunu 12 Ocak 1919'da Osmanlı hükümeti Paris konferansında, ki Paris konferansı da bu konuda toplanmıştı. Paris konferansına vermiş olduğu bir muhtırada 1 milyon insanımızın, Türk insanının katledildiğini belgelemişti. Belgelemişti. Senetler belgelemişti. Erzurum merkezden sadece şehir merkezinde 10 bin insan katledildi. Sadece şehir merkezinde. Ne Erzurum'da ne? 50 bine yakın insanımız katledildi bu bölgeden. Köy, kasaba dahil olmak üzere 50 bine yakın insanımız katledildi. Ardahan sakini Əhməd Balıq ermənilərin kəndlərində törətdiyi hadisələri atasından eşidib. Əhməd Balıq'ın sözlərinə görə mömin olan atası ilə erməni keşişinin evi qonşu olub və sakit yaşayıblar. Sonra erməni silahlılarının hücumu ilə vəziyyət dəyişib. Vilayətdə bir neçə kəndin qabaqcıl ziyalıları təxminən 500 nəfər camiyə doldurulub, yandırılıb. O vaxtdan da bu yerə yanıq cami deyirlər. Babam diyor ki, biz bunlarla iyi geçiniyorduk. Bunlara ne oldusa birileri bir şey söyledi, dürttü ki bu komşularımız bize düşman oldu. Yani o zaman sonradan anladık ki Ruslar bunlara demişler ki size bir özerk bölge vereceğiz. Kars'ı, Ardahan'ı, Ağrı'yı, Muş'u.
size mekan vereceğiz. Siz artık burası sizin. Bunlar da bu hayala kapılarak yani öyle anlatıyordu babam Ömer abi. Bir neçə il əvvəl 100-ə yaxın Türk cəsədinin çıxarıldığı toplu məzarlıqlardan biri İqdırın Oba köyünün sakini Hacı Mühəmməd Aydının evinin yanında yerləşir. Bu yerə hələ də qorxu ilə baxdığını deyən Mühəmməd Aydın baş verənləri erməni silahlı baskını zamanı gizlənməyə macal tapmış atasından eşidib. 90 kişi burada yaxdılar. Babam deyirdi, burada səslərini bir duyduq, bağırırdılar. Bağırışırdılar, yaxdılar. Bu 90 kişiyi yaxdıqdan sonra sabah açıldı. Gece geçti, sabah oldu. Bir sefer kadınları getirdiler, yakaladılar, getirdiler. Onları da doldurdular. Bizim orada bir ev var, böyle bir ev. Orada doldurdular kadınları da. Kadınların hepsini topladıktan sonra, içeriye kattıktan sonra bir kısmını, harada güzelleri varsa geldiler, saldatları seçtiler, götürür, ırzlarına tecavüz ettiler. Ermeni saldatları? Ermeni saldatları kadınları topladılar içeriye. Bir bir geldiler, kadınları içeriden götürüp ırzlarına tecavüz ettiler babam deyir. Hatta benim annem de oradaydı, yakalanmıştı içeri. Bana bahsini deyirdi rahmetli. Deyirdi, ben de korktum, annem de deyirdi, ben yeni kocaya gitmişim, genç edeyim. Deyip baktım, beni de götürürler, yüzüme biraz torpaq sürdüm, duvarın torpağından sürdüm yüzüme. Kötü görürüm diye beni aparmasınlar. Ha vallahi böyledi, bir tane yalan söylemiyorum. Bir kaç kadını da çıkarttılar, apardılar, izine tecavü ettiler, getirdiler, bıraktılar oraya. Bir sefer o kadınların hepsini çıkarttılar, saldatları, birkaç tane saldata verdiler. Götürdüler küllüğünü o kırdan, dağları öylesine bıraktılar, gittiler. Onlar da gitti, bir kısmı İran'a, bir kısmı Irak'a, bir kısmı Suriye'ye, nereye gittilerse. Kadın, erkeklerden de kaçanlar gitti başka ülkelere, İran'a, Irak'a, Suriye'ye, kadınlara. Birisinin çocuğu vardı yanında. Burada yakalanlarım şahsen, birinin çocuğu vardı yanında. O çocuğu bu bacadan attılar, eşya kaç haber verir. Hangi bacadan? He? Oradan yoksa buradan? Buradan, bak bu da bellidir baca. Aha. Eskiden burada hırda bacalar olurdu. Bir de. Buradan çıkarttılar ki kaçak haber veriyor ki belki bizi yandırmırlar, bırakırlar filan. Yakalayıklar. Onun da boynu buradan vurmuşlar, kanı bu yakınlara kadar da vardı. Tökülmüştü buradan. Rus tədqiqatçısı Riyajın 1926-cı ildə erməni məsələsi əsərində yazır. 1915-ci ilin yazında Əlyazıqdan Qeysəriyə gələn 60 gənc faciəli şəkildə qətlə yetirilmiş, silahlanmaq üçün müraciət edən minlərlə adam Ərzurumda gecə ilə məhv edilmişdi. Qeysəriyə, Diyarbəkir və Vanda türklərin qətlə yetirilməsi halları artır. Ermənilər bizim köyə iki dəfə baskın yaptılar. Təxminən 8 yaşında vətəni İqdırdan bir müddət qaçqın düşmüş Hacı İrza Təməş. 100 yaşlı bu qoca Küllük kəndinin sakinidir. Erməni zülmündən 8 qonşu kəndin sakinlərinin qaçıb Küllüyə necə pənah gətirdiklərini, onların arxasınca silahlı ermənilərin basqını indi də həyəcanlı xatırlayır. Hacı İrza Təməş o vaxtlar kənddən sağ salamat qaça bildiklərinə indi də möcüzə kimi baxır. Deyir, kənddə hər 100 adamdan ancaq 5-i canını qurtara bilmişdi. Həm piyada, həm atdı. Piyadalar öncədən gəlib köy sarmışdı. Atılar da sondan geldi. Kurusunlar partladı, herkes kaçmağa filana başladı. Arabalar geldi, evleri toplamağa başladı. Atılar biraz geç kaldılar. Atılar da erkenle gelseydi, yani köyden bir adam kurtulmazdı. Geç kaldıkları için piyadalar iyice takip edemeden kaçtılar, gittiler oraya bura, kurtuldular. Kafile halinde gidenler ki toplu gedirdiler Abşanlılarına, onları yakaladılar. Orada bir hasar var. Hasara topladılar hepsini. Orada bir de bir bağa topladılar. Eşekler işlerine seçtiler. Kurşuna düzdüler. Kadınların da beğendiklerini götürdüler, kaçtılar. Bazıları özünü attan yere attı. Baygın halde kaçıramadılar, bazı da gitti. Erkekleri de köyün ortasında bir samanlık var idi. Orada topladılar hepsini. İkişer ikişer çıkardırdılar. İki tane siyahçının önünde getirirdiler. Biri o anda, biri bu anda vururdu, salırdılar kuyuya. Basırık sorurdular. Basırık olanlar da basırıkları verirdiler. Basırıktan sonra yine vururdular, atırdılar. Hatta bir mühendim emzem de öylece karısıyla, çoluğuyla, çocuğuyla. Elecek yok oldu orada. Kayboldu, koydu, gitti. Bir
Yerimə 80 evden bizim köydə 18 evin adamı qalıyır. 18 ev qalıyır. Ardahanın kötanlı sakin olan bu ağsaqqal erməni türk qarşı durması zamanı yaxınlarını itirib. Deyir ermənilərin törətdiklərini heç vaxt unutmaram. Ermənilər türkləri bizim kendi köyümüz 80 xanaydı 18 ev qaldı. Bu iki məzərrüqə doğdu. Meyram köyünü de kırdılar, orada bir mezarlıkta 15 kişi, 9 kişi, 10 kişiden aşağı yoktur. Kadınlara, gebe kadınlara süngeyi vurulmuşlar, eskiler bizim dedelerimiz, babalarımız konuşurduk, çocuk oryaportlarmış. Kadınlar memelerini kesermişler, buralarda musumar çakarmışlar muhiler, ağaçlara memelerini söylermişler. Söyler ağlardılar, çocukların. Karına suyu, Kur'an ehil buradan geçer. Suya atarmışlar. En fazla su götürmüş. Türkleri Ermeniler kırdı. Türklerin elinde silah yok, bir şey yok. Zaten onlar Rus'un işgali altında Türkler. Neyin silahı var ki? Gelmiş basmış kırmışlar. 1915 yılın fevralında Şərqi Anadolu'nun bütün Ermeni halisi artık kıyam etmişti. Osmanlı dövləti vəziyyətdən çıxmaqdan ötürü tədbirlər görməyə məcbur olur. Aprelin 23-də bu məqsədlə qərar qəbul edilir. ...1915 ilin aprelin 24-ü, ermənilərin hər il soyqırım kimi qeyd etdikləri tarix. 1915 ilin aprelin 24-ündə Osmanlı hökuməti erməni komitələrini bağlamaq, onların mülkiyyətlərini müsadirə və rəhbərlərini həbs etmək barədə göstəriş verir. İstanbulda 2345 erməni fəalı tutulur. Ermənilərin soyqırım günü kimi qeyd etdikləri həmin tarixdə əslində yalnız bu hadisə baş verir. Aprelin 26-sında isə həbsə alınanlar müharibə dövrünün qanunlarına uyğun hərbi tribunala verilir. Təxminən bir ay sonra, yəni 1915-ci ilin mayın 27-sində isə dövlət əleyhinə fəaliyyətə görə sövq və isan, yaxud köçürülmə qanunu qəbul edilir və ilk olaraq ermənilərə tətbiq edilir. Professor Əzmi Süslü Atatürk Araşdırmalar Mərkəzinin rəhbəridir. Ömrünün bir neçə ilini bu məsələni araşdırmağa həsr edib. Deyir ki, erməni məsələsi həmişə siyasi məsələ olub və bu gün də siyasi məsələdir. Çünki erməni soyqırım olub deyən dövlətlərin əlində bunu sübut etmək üçün heç bir sənəd yoxdur. Vuruşmaqdan da qaçdılar, həm də Osmanlı silahı cəphanəsi olmasına rəmən Osmanlıya qarşı arxadan cəphə aldılar. Və bir çox doktor olanlar da vardı Osmanlı ordusunda erməni asıllı. Onlar da ondan sonra Osmanlı aşına, Osmanlı ekmeğine zehir katmak suretiyle zehirlemek yoluna girdiler. Bir takım şeylerde casusluk faaliyetlerinde Ruslara, İngilizlere, Fransızlara karşı verdiler. Osmanlı ordusunu arkadan vurmak için, casusluk yapmak için, ihanet yapmak için. Kaçaz Nuni'nin ilk Ermenistan, ondan sonra devlet başkanı Kaçaz Nuni'nin eserini Ermeniler toplattılar. Orada biz işte bu çetelerle, komitelerle ondan sonra Türklere gerek Anadolu'da gerek Kafkasya'da saldırdık. Onlar da haklı olarak ondan sonra bize karşılık verdiler. Bunun cezasını çekiyoruz dedi ve Ermeniler onu toplattılar. Bütün dünya kütüphanelerini toplattılar. Biz tekrar yeniden yayınladık. Benim düşüncem şuydu. Ermeni sorunu artık Osmanlı'nın başını çok ağrıtan bir sorundu. Bir yüz yıldır ağrıtıyordu başını. Ve Osmanlı iktidarı yani İttihat Terakki iktidarı ve bu dünya, Birinci Dünya Savaşı'nı bulunmaz bir fırsat olarak nitelendirdi ve bu dönemde bu sorunu kökünden bitirmek ve Ermenileri o bölgelerden uzaklaştırmak. Çünkü Ermeniler o bölgede kalsalardı, korkuyorlardı ki bunlar bağımsızlık savaşını verecekler, Ruslarla birleşecekler, kendileri isyan edecekler ve bir gün onlar da ayrılacaklar, yani toprak alıp ayrılacaklar. Bundan korkuluyordu. Güvenmediler evet. Tamamen güvenmediler ve Almanların özellikle, Alman Kaiser'in, genel kurmayının da tavsiyeleriyle
da şimdi çok ciddi belgeler var. Onların da belge bu yola başvurdular. Bu kanuna göre ordu, korpus, diviziya komandirleri ve onların nümayəndələri, ayrı-ayrı hərbi birləşmələrin rəhbərləri, hökumətə itayətsizliyin istənilən təzahürü zamanı ən qəti tədbirləri görməyə və müqaviməti yatırmağa borclu idilər. Düşmənin xeyrinə xəyanət, satqınlıq və cəsusluq faktları aşkar etdikdə, sakinləri daimi yaşayış yerlərindən köçürmək və başqa ərazilərdə yerləşdirmək də onların vəzifəsinə daxil idi. Bu təhcir mənim təbii heç bir zaman doğru bir qərar deyildi. Bir kere şundan doğru deyildir. Əgər bir halk, şimdi əgər 1,5 milyon, Osmanlı da diyor ki 1,5 milyon civarında Ermeni yaşıyordu, tamam mı? Ve Cumhuriyet'e intikal eden, Cumhuriyet 1923'e Ermeni sayısı sadece 300 bindir. 130 bin İstanbul, 170 bin Anadolu'da kalmış. Geriye kalanlar işte göç ettirildiler. Bir kısmı Avrupalı, Amerika'ya, Orta Doğu'ya gitti. Bir çoğu öldü. Bunların hepsi yazılıyor. Ben sana soruyorum. Yani 1 milyona aşkın Ermeni, o zavallı köylüler, halk, şunlar bunlar, yani bunlar ellerine silah alıp da devlete karşı isyan mı etmişler? Hayır canım. Hayır. Hayır. Yani vardı tabii taşnak Ermeni çeteleri vardı, doğrudur. Vardı ama yani çetelerle eğer bir halkı ayırmayacaksak, bütün bir halkı suçlayacaksak, o zaman yapılan doğruydu. Ama eğer doğru değilse, bütün bir halkı çetelerle bir tutmak doğru değilse, o zaman yapılan yanlıştı. Bu bölgede katliam yapan bir millet daha sonra nasıl beraber yaşayacak? Yani seni bir kendi toprağında başka bir yabancı katlediyor, ondan sonra beraber komşu yaşayabilir misin? 1915-ci ilin mayın 30-unda Başkanlar Kurulu Ermənilərin köçürülməsi müddəti, onun həyata keçirilməsi üsulları haqqında qərar qəbul edilir. Ermənilər əsasən Musul, Zor, Hələb və Suriya vilayətlərinə köçürülürlər. Osmanlı hökumətinin bu addımını ermənilər soyqırım kimi qiymətləndirir. Bu bölgədə 50 binə yaxın insanımız taşnaq, erməni taşnaq çətəri tərəfindən savunmasız, savaşla hiç alakaları olmayan sivil əhali dediyimiz kadın, çocuk, yaşlı ihtiyarlardan oluşan 50 binə yaxın Erzurum və çevresində, tabi kasaba kentlerine dahil etmək üzere 50 binə yaxın insanımız katledilmiştir. Taşnak'ın Çakçatı bir taraftan sivil ahaliye yönelik katliamları sürdürürken diğer taraftan da Osmanlı ordusunun cephe gerisinde bulmaya başlamışlardır. Devlet ne yapmıştı? Bir kanun çıkarmıştır. Bunun adı soykırım kanunu değil, bunun adı tehcir kanunu, göç kanunu. Soykırım desek ne olur ki bunun adına? Tehcir desek ne olur ki adına? Kırım desek ne olur? Mukatele desek ne olur ki? Sonuç önemlidir. Sonuç nedir? Burada, bu topraklarda üreten, çok çalışkan, çok çalışkan, toprağa yerleşik, sanatkar, yapan bir halk yaşıyordu, Ermeniler yaşıyordu. Bunların nüfusu 1,5 muydu, 2 miydi, 1 miydi, o da önemli değil. Ama şimdi bu topraklarda, o olaylardan sonra bu insanlardan hiç kimse kalmadı. Ermeniler Türklere soykırım yapmamışlar. Robin Safrastyan tarixçidir. Ermənistanda yaşayır. Elmlər Akademiyasının Türkiyə bölümü üzrə şöbə müdiridir. Türklər tərəfindən ermənilərə qarşı soyqırımın olduğunu bildirir. Bunun ermənilər üçün çox böyük mənəvi məsələ olduğunu xüsusi vurğulayan alim artıq vaxt çatıb. Türkiyə erməni soyqırımının olduğunu etiraf etməlidir, deyir. İttihad və Terakkinin asıl amacı bu bölgələrdən erməni halkı kaldırmak idi. Ve deportasyon onlar itihatçılar. Bir nevi sredstvo, bir nevi vasite kullanmışlar. Jean Amato isimli Amerika'daki bir 90 yaşındaki Ermeni zannediyorum öldü şimdi. Amerika'da bir notere gitmek suretiyle 11 sayfalık bir beyanatı var. Biz gayet iyi yaşıyorduk Türklerle birlikte. Savaş çıkınca Ruslarla birlik olduk, İngilizlerle, Fransızlarla birlik olduk ve onlara karşı geldik deyip 11 sayfa ve bir Ermeni soykırımı olmamıştır, katliam olmamıştır diye 11 sayfalık Amerika'da bir beyanat verdi. Bu benim yayınladığım eserde de yeri var. Osmanlı hükümeti Ermenilerin
köçürüldüyü yerlərdə də ciddi təhlükə yarada biləcəklərini ehtimal edib, onların 50-dən çox evdə məskunlaşmasına icazə vermir. Köçürülmə təlimatına görə köçkünlərə qarşı zorakılıq tədbirləri qəti şəkildə cəzalandırılmalı idi. Sentyabrın 25-də verilən digər qanunla köçkünlərin əmlak problemləri də həll edilir. Köçürülmə möhkəm hüquqi baza əldə edir. Birinci Dünya müharibəsi davam etdiyi üçün əsas məsələ Rusiya ilə sərhəddə yerləşən ərazilərdən erməniləri köçürmək idi. Şəraiti nəzərə alaraq müəyyən rayonlarda proses sürətləndirilir. Osmanlı güvənlik verdi, pul ayırdı da ermənilər qurtuldu mu? Ki yani bunun sebep yani vermek yanına iki tane jandarma vermek başka, onları gerçekten ölümden korumak, onları açlıktan hastalıktan korumak gerçekten başka. Yani sağladı mı Osmanlı bunları mı sağladı? Korudu mu? Bu insanlar ölümden mi kurtardı ki yani verdi de bu işi becerdi diyeyim. Yol güzergahlarına güvenlikleri temin edilmiştir. Gittikleri bölgelerde toprak verilmiştir. İşte çift çubuk tarla verilmiştir. Ve devletin koruması altından Suriye'ye yerleştirilmiştir. Buradan şunun altını çizmek istiyorum. Bütün Ermeniler bu tehcire tabi, göçe tabi tutulmamıştır. Katliama karışan, katliam yapan Ermeniler göçe tabi tutmak zorunda kalmıştır. Bir devlet elbette ki iç ve dış düşmanlara karşı, dış düşmanlarla ittifak yapan Ermenilere karşı elbette ki bu tedbir alacaktır. Yani bunun altını çizmek lazım. Bu bir soykırım kanunu değil, bu bir göç kanunudur. Devlet o dönemde kendi sivil ahalisini korumak amacıyla bu kanunu çıkarmak zorunda kalmıştı. Bu göçürme esnasında da Ermeniler öldürülmedi. Ancak tabii yerlerinden alındığı için bir takım mağduriyete maruz kaldılar. Fakat Türk askerini arkadan vurmalarına mani olmak için bunlar yerlerinden alıp götürüldü. Bu da devletin tabii hakkıydı. Göç zamanında intikam alınmamıştır. Bunu kendileri yalan söylüyorlar. Haklı göstermek için, hatta burada yeniden toprak elde etmek için, burada yeniden bir takım ekonomik ve siyasi haklar elde etmek için bunu uyduruyorlar. Asker tarafından götürülüyor, kordon içerisinde. Eğer onları Türk devleti korumasaydı, onların hiçbirini bu millet sağ bırakmazdı. Çünkü sırtından vuran millete karşı bir kini de elbette vardı. Ama Türk devleti, yani Osmanlı devleti onları koruyor. Müharibə getməsinə baxmayaraq, hökumət köçürülmüş nəxil və saat sərf edir. 1916-cı ilin oktyabrında köçürülmə başa çatır. 1915-ci ildə tətbiq edilən təhcir qanunundan sonra meydana çıxan ən mübahisəli məsələ köçürülmə əməliyyatları zamanı həlak olan ermənilərin sayı ilə bağlıdır. Təxminən bir əsr keçməsinə baxmayaraq, bu barədə hələ də ziddiyyətli rəqəmlər səslənir. Bunun soyqırım olduğunu sübut etmək istəyən erməni mənbələrinin təqdimatında bu rəqəm 200 mindən 2 milyona doğru dəyişir. Osmanlı və xarici ölkələrin arxivlərində olan sənədlərin isə bu rəqəm 200 mini keçmir. Ermeni patrikliğinin, Ermeni kaynaklarının söylediği yaşayan Ermeni sayısı 2,5 milyon bütün Anadolu'da. Türk resmi tezinin söylediği 1 milyon 200 bin Osmanlı sayımına göre. Bazı Ermeniler bunu 4 milyona bile çıkarıyor. Bu palavra bir sayıdır. Yabancı kaynaklar da 2,5 falan gibi şeyler. Gel şunu 1,5 milyon kişi alalım. 1,5 normal bir şey olsun. 1,5 milyondan 300 bin Ermeni kaldı sadece. 1 milyon 200 binin 300 bini Avrupa ve Amerika'ya gitti. 300 bin. Tamam. Suriye 200 bin kişi gitti. Biraz Erivan'a, biraz da Moskova'ya gidenler var. 200 bindir. Burada yine bir 800 bin kişi. Eğer 1,5 milyon alırsan rakamı komple. 800 bin tane insan yok. Orada. Türkiye'de 1925'te Genelkurmay yayınları, yani asker yayınları içerisinde de denir ki o zaman telef olan Ermeni sayısı 800 bin kişidir. Ve bu rakam bu rakama uyuyor. O zaman Ermeni delegasyonunun verdiği şey raporlar var. Resmi raporlar. 300 bin civarında Ermeni kırgını oldu diyorlar. Savaş sırasında, göç sırasında vesaire. Halbuki daha sonra bu rakamı Ermeniler, birçok Ermeni yazarı 500 bin, 1,5 milyon ve son işte Kanadalı bir hukukçu zannediyorum doçent şimdi, Kevork Bağcıyan
bunu 5 milyona çıkartıyor. O dönemde ne 5 milyon ne 3 milyon Ermeni nüfusu da yok. Osmanlı Devleti'nin istatistiğinde, Rus istatistikleri de bunu teyit ediyor, yabancılarına 1 milyon 281 bin civarında Ermeni var. Bunların 400 bini zaten Rusya'ya göç etti tehcirden sonra. Bir kısmı Arap ülkelerine, Suriye'ye, ondan sonra Lübnan'a vesaire göçtü. Bir kısmı Avrupa'ya, Amerika'ya göç ettiler. Onların rakamlarını da zaten Ermeni yazarları veriyor. Onları alt alta toplayın. Ondan sonra ne kadar Ermeni'nin ölüp ölmediği ortaya çıkar. Nereden çıkıyor 500 bin, 1,5 milyon, 5 milyon? Yani bunlar hayali Ermeni yalanları. Şimdi Lozan'a, Sevr'e ve Lozan'a giden Ermeni delegasyonun kendilerinin Osmanlı tarafını bırakalım. Verdikleri rakam 200 bin, 300 bin civarında bir rakam veriyor. Osmanlı Devleti'nin verdiği de resmi rakamlar var. 200 bin civarında Ermeni kaybı olduğu söyleniyor. Ama bu Ruslarla işbirliği yapıp savaşta cephede ölenler var. Çanakkale, ondan sonra Kanal Harekatı, Filistin cephesi, ondan sonra Kafkas cephesi, her tarafta savaşlarda ölenler var. Tehcir sırasında, göç sırasında ondan sonra ölenler var. Bir de ondan sonra böyle müteferrik olarak birbirini öldürenler var. Yani bu 200 bin civarında bir kayıp olduğu tespit edilmiş ve suçlular da tespit edilerek mahkum edilmiş ve birçoklar da ölüm cezasıyla cezalandırılmış Osmanlılardan, idarecilerden kötü muamele yapmış olanlar tek tük. Yoksa o dönemde savaş içerisinde tekrar bunları göçe tabi tutmak, onların yiyeceğini, içeceğini, kalacak yerlerini, ondan sonra ve parasını, çorbasını temin etmek hakikaten Osmanlı Devleti'ne büyük bir külfet getirmiştir. 7 tane bakanlık bu işle uğraşmıştır. Ve bu işle uğraşırken sadece Osmanlı idarecileri değil, aynı zamanda muhacirin komiteleri var, komisyonları var. O komisyonlarda Yahudi, Ermeni, Süryani, Keldani de rol almıştır Osmanlı memuru olarak. Yani tarafsız hareket edilmiştir. Buna rağmen işte bir takım yalanlar, iftiralarla tarih saptırılmaya çalışılıyor. Onlardan da ölmüştür tabii. Ölmesi de normaldir. Sen burada isyan etmişsin. İsyan edene ne yapacak? Ölmüş. Ama onların söylediği kadar değil. O katliam yapmış, ondan da elbet ölecek. Ölmesi de normaldir. Ama söylediği gibi bir soykırım yok işte bizden toptan. Peki bu kadar Ermeni nereden ortaya çıktı? Bu kadar katliam varsa. Osmanlı arşivlerinde zaten o kadar burada Ermeni yoktur ki. Arşivlerde var. Arşivler yalan söylemez ki. Onlar şimdi 1,5 milyon, önce 300 dediler, şimdi 1,5 diyor. Belki 3 sene sonra 2 diyebilirler. Göç esnasında salgın hastalıktan, soğuktan ölen insanlar var. Bunu inkar etmiyoruz. Ama bu öyle denildiği gibi 200-300 bin değil. 50-30-40 bin arası işte bir Ermeninin öldürülmesi var. O da dediğim gibi normal bir ölüm olarak düşünmek lazım. Yani salgın hastalıktır ve soğuktur. Başka bir mübahiseli mesele ise Ermenilerin köç zamanı hastalık ve soyuqdan değil, daha çok Türkler tarafından öldürülmesiyle bağlıdır. Ermeni mənbələri bu işe Osmanlı hükümetinin rehberliği ettiğini bildirirler. Savaş sırasında sizin ailenizden birini öldürseler, benim ailemden birini öldürseler elbette kızarız, gazaplanırız. Belki ben veya siz ondan sonra intikam alma yoluna gideriz. Devletin dışında, hukukun dışında. Bunlar müteferrik hadiseler olmuşlardı. Doğu Anadolu'da öldürülen insanların ondan sonra yakınlarından elbette Ermenileri öldürenler de olmuştur. Ama devlet eliyle, millet marifetiyle toplu olarak Ermenilerin soyunu kıralım, ondan sonra yok edelim, tarihten, coğrafyadan silelim diye bir faaliyet yok. Böyle bir belge de yok. Ermeniler bunu iddia ediyorlar. Belge bulamadılar. Diğer müttefikleri de bulamadılar. İddia etmek var, bir de belge koymak lazım. Ben bir tarihçiyim, belgeye göre konuşuyorum. Bakın 16 Mart 1920'de İtilaf Devletleri son Osmanlı Mebuslar Meclisi'ni basıyorlar ve milletvekillerimizi, mebuslarımızı Malta'ya sürgüne gönderiyorlar, İngilizler. İngilizler bu milletvekillerimizi bu Ermeni sözde, Ermeni katliamla ilgili suçlamaya çalışıyorlar. Bütün belgeleri ortaya koyuyorlar. O dönemde o dönemde İstanbul işgal altında. Bütün arşivlerimiz bunların elinde. Bir tane belge bulamamışlardır. Daha sonra Amerika'ya başvurmuşlar. Biz bulamadık. Siz bakın, Amerikan Senatosu'nun da gönderdiği raporda kesinlikle Türkleri suçlayacak 33 bin belge arasında Türkleri suçlayacak soykırım yaptıklarına dair suçlayacak hiçbir belge yoktu şeklinde İngiliz kaynaklarında, İngiliz dışları arşivlerinde belgeler mevcut. Şerat, öyle bir şey yok. Eğer Türk öldürmüş olsaydı,
bu kadar şehit verilmezdi. Asaletimiz 40 nüfustan bir tek babam kalmıştır. Erməni, xarici və türk qaynaqlarına görə Birinci Dünya Müharibəsi ərəfəsində Osmanlıda yaşayan ermənilərin sayı bu qədərdir. Köçürülmə əməliyyatı zamanı Rusiya artıq Osmanlının Sarıqamış, Ərzurum, Ərzincan bölgələrini tutub 1917-ci ilin əvvəllərinə kimi Van, Muş, Bəyazid və bir sıra mühüm şəhərləri işğal edib Mosul və Sivasa qədər gəlib çatmışdı. 1917-ci ildə Rusiyada hakimiyyətə bolşeviklər gəlir. Sovetlərin birinci ümumi Rusiya qurultayında çıxış edən Lenin Türkiyədə ermənilərə müstəqillik verilməsini tələb edir. RSFSR-in Xalq Komissarları Sovetinin 1917-ci il 29 dekabr və 1918-ci il 11 yanvar tarixli Türk-Ermənistan adlı dekretində deyilir. Rusiya işğal etdiyi Osmanlı torpaqlarında yaşayan ermənilərin öz müqəddəratını təyin etmə hüququnu tam müstəqilliyə qədər dəstəkləyəcək. 1918-ci ilin martın 3-də Brest-Litovski sülh imzalanır. Sənəddə qeyd edilir. Ruslar Şərq Anadolunu 6-8 həftə ərzində boşaltmalıdır. Rusiya istər Rusiyada, istərsə də işğal etdiyi türk vilayətlərində erməni qruplaşmalarını tərki silah etməlidir. Erməni silahlı dəstələri tamamilə ləğv olunmalıdır. Türk qüvvələri Anadoluya gələnə dək Rus ordusu bölgədə əmniyyəti təmin etməlidir. Bundan sonra Türk-Rus komissiyası İran sərhədindən başlayaraq Ardahan, Qars, Batum bölgələrini də əhatə edəcək sərhəddi müəyyənləşdirməlidir. Bununla da Rusiya Türk-Ermənistanı haqqında qəbul etdiyi dekretdən rəsmi imtina edir. İnqilabdan sonra ermənilər pərakəndələşən Rus ordusunun silahlarının bir hissəsini ələ keçirmişdi. Rusların qoyub getdiyi əraziləri öz nəzarətində saxlamaq üçün Daşnaqstun partiyası 35 yaşına kimi bütün ermənilərin səfərbər edilməsi barədə qərar qəbul edir. Ermənilər getdikcə qızışır, türklərin yaşadığı kəndlərə od vururlar. Artvin, Ardahan, Kars türklərə bırakılıyor, Batum ruslara bırakılıyor. Ardahan sakini Ömər Bilgin deyir ki, erməni silahlıları kənd sakinlərini camiyə doldurub yandıran zaman atası qaçmağa macal tapıb, amma yüzlərlə insanı xilas etmək mümkün olmayıb. Burada milleti getiriyorlar, camiye dolduruyorlar. Böyle camı doluyor ki ağzına kadar yer yok ki şey yapar. Hep millet ayakta. Getiriyor, tüfeğin dipçiğiyle vuruyor adamları, tekmeyle vuruyorlar, içeri dolduruyorlar. Tam bir balık istifi gibi giriyorlar buraya haliyle. Ondan sonra gecenin bir zamanında bu caminin hem bu buharı diyeriz biz, baca diyeriz. Ya sobanın çıkan yeri var ya orada. Oradan döküyorlar, pencerelerden gaz yağı töküyorlar, kapısından öyle gaz yağı töküyorlar. Neredeyse millet boğuluyor yani gaz yağıdan. O zaman veriyorlar ateş, işte o akınma dediği milletiyle beraber yanıyor. Ermeniler nasıl katliam yaptı tarih? Birinci Dünya Savaşı'nda bu Doğu Anadolu bölgesi Rus işgal altına gelmiştir. Ruslar Bolşevik ihtilaliyle işte Ekim ve Şubat ihtilaliyle çekildikten sonra bu bölge tamamen savunması kalmıştır. Ve bu bölgede o dönemde az önce de size ifade ettiğim gibi 1917'nin efendim işte Aralık-Kasım aylarıyla 1918'in yanvar, fevral ve mart aylarında bu 5-6 ayda 1 milyon insan bütün Doğu Anadolu bölgesine 1 milyon insan katledilmiştir. Ki bunu 12 Ocak 1919'da Osmanlı hükümeti Paris Konferansı'nda ki Paris Konferansı da bu konuda toplanmıştı. Paris Konferansı'na vermiş olduğu bir muhtırada 1 milyon insanımızın, Türk insanının katledildiğini belgelemişti. 1915'in 24 Nisan'ında işte Ermenilerin soykırım günü diye kutladıkları günde elebaşılar tutuklandı ve tutuklanan karar defterleri içerisinde Ermenilerin komitelerin karar defterleri içerisinde General Antranik'in 2 yaşına kadar olan bütün Müslüman Türkleri öldürünüz talimatı var, emri var. Osmanlı arxivinin sənədlərinə görə Ərzurum və Əliyazıbda təxminən 65 min türk qətlə yetirilib. Ərzurumun Alaca, Yaşılyayla, Tımar kəndlərində açılan 3 toplu məzarlıqda təxminən 1000 türkün cəsadı aşkar edilib. Skeletlərin düzülüşü göstərir ki, həmin dövrdə ermənilər iri miqyaslı əməliyyatlar həyata keçiriblər. Ən dəhşətli qırğınların baş verdiyi Ərzurumun Alaca kəndinin sakini Zəli Akyüz.
General Andranik'in rehberliği ettiği silahlı ermenilerin kendi baskını zamanı yakınlarını itirip. Ermeniler büyük katliam yaptılar. Adamları bir tarafa, bir binaya, erkekleri bir binaya, çocukları bir binaya doldurmuş yakmışlar. Hatta duvarlarda bu eski beton olmayan duvarlarda ağaç hatır derler bize, hatır. Yani duvarın boyuna atılır. Erkeklerin ellerinden ağaçlara çarpmışlar, göğsünden. Ermeniler şöyle bir yazı yazmışlar duvara. Çiğ et isteyenler içe, dışarıda pişmiş et isteyenler içeride. Anladın? İçeridekiler yanmış tabii, biliyorsunuz. Anladın? Yani akla gelmeyecek bir katliam yapmışlar. Benim 4 tane yakınlarımdan amcamın 3 uşağı, bir de büyük oğlu Hafız. Onlar hep toplamış, çocukları o doldurdukları binada öldürmüşler. Erkekleri kastöymüş, yakmışlar. Şimdi de kalkmış Ermeni, Türkler Ermenilere katliam yapmış diyorlar. İşte ispatı. Yakılmış yani. Süngülenmiş. Benim bir amcamın kızı vardı işte. Kurtaran 2 kişi. 6 kişiden 2 kişi kurtarmış. Onlar da ölülerin altında kalmışlar. Pencerelerden tüfeklerle içeriye ateş etmişler. Onlar da henüz daha 6 yaşında, 7 yaşında. Ölüler üstüne yıkılıp üstünde kalıyorlar, altında kalıyorlar ölülerin altında. Anladın? O vaziyette kurtarmışlar işte. O Türk askeri, Kandilli deriz burada, Kandilli nahiyesi vardır. Oradan buraya gelene kadar bunlar her şeyin işini bitiriyorlar. İşte onlar geldiler, ölülerin altında kalkıyorlar, elbiseler kan, revan. Çocuk, sahipsiz, kimsesi yok. Bu vaziyette işte bunlar katliamı yapmışlar. Evet. Şimdi de Ermeniler diyor, Türkler de bize bir kaçıyadır. Ya Ermeniler nerede ölüleri varsa göstersinler. Eğer Türkler yapmışsa, bildikleri yer varsa katliamını göstersinler. İşte ispatını biz burada gösteriyoruz. Buyur. Bunlar aldatmaca. Kamuoyunu aldatmaya çalışıyorlar yani. Avrupa'ya inandıracaklar kendilerini. Ne isteyecek işte? Buralar bizim memleketimiz, bizim yerlerimiz diyorlar. Ne var ki onun burada? Ne istiyorlar bizden? Hiçbir şey isteyecek. Şöyle, bu bölge Rus'la çekildikten sonra General Antranik bu bölgeye geliyor. Antranik, Albay Morel, Fransız asıllı bu kendisi. Onun sonra Dro, Arşak, yani Doğu Anadolu bölgesi ama Erzurum'un general rütbesiyle 2 Mart'ta, Rusların vermiş olduğu bir rütbe herhalde, 2 Mart'ta Antalya bu bölgeye geliyor. Antalya bu bölgeye geldikten sonra katliamı artmaya başlıyor. İşte Alaca köyünde Antalya'ya bağlı birlikler, yani bulunduğumuz köyde Antalya'ya bağlı birlikler bir akşamın karanlığında şu meydanda, şu bulunduğumuz meydanda köy halkını topluyorlar. Tabii sivil ahali. Önce kömeksiz insanlar. Kömeksiz insanlar, yardımsız insanlar. Önce ateş ediyorlar. Kalanları da dipçikleriyle, kasaturalarla şehit ediyorlar. Burayı bize o dönemde 12 yaşında annesi işte şehit oluyor, anası şehit oluyor. İsmail Gürcan amcamız burayı bize gösterdi. Onu annesi altına alıyor, ağır yaralı kurtarıyor. 12 yaşındaymış o dönem, çocuk yaşta. Daha sonra gösterdi ve 278 insanımızın buradan insanımızın cesedini yani çıkardık. Yani canlı şahidi var. Evet. Ən dəhşətli qırğını General Andranik və Doktor Zavriyev hazırlayır. 1918-ci ilin fevralının da Ərzurumun bütün məhlələrini əskərlər mühasirəyə alır. Onlar qocaları, qadınları, uşaqları bir yerə yığırlar. Güya yol çəkməyə aparacaqlar. Əhalini Qars qapısı qabağına gətirirlər. Üst başını gəzib bütün qiymətli əşyaları götürəndən sonra adamları diri-diri çuxurlara doldururlar. Tarixə Ərzurum qırğını kimi düşən bu faciə zamanı təxminən 8000 türkün qətlə yetirildiyi bildirilir. Geri çekilme sırasında da
katliamlar olmuştur, muhtemeldir, doğrudur. Olmuştur. Evet. Yani olmamış dersen zaten inanmam yani. Eğer biri yenilmişse, geri gidiyorsa taş taş üstünde bırakmaz. Giderken önüne çıkanı öldürür mü? Olur doğal, evet anlıyorum. Bunu öldürmüştür. Muhtemeldir. Yani Ermeni tarihinde de buna çok değinmezler Ermeni tarihçiler ama olabilir, yapmışlar. Erzurum Kale Komutanı Tiverdu Hilabov var. Rus yarbayı, kale komutanı. Onun hatıratı var. Rusçası var bizde. İngilizcesi var, Fransızcası var, Türkçesi var. Onun hatıratında bu bölgede Ermenilerin Türklere yönelik katliam yaptığını açıkça ortaya koyuyor. Ermenilerin Türklere yönelik, hatta yer yer gösteriyor, tespit ediyor. Mesela az önce size ifade ettiğim Erzincan Osman Han'ın konağını söylüyor. Mustafa Paşa'nın konağını diyor. Kars Kapı bölgesini diyor. Hatta bu Tiverdu Hilabov'un hatıratında Rus yarbayı diyor ki 27 Şubat gecesi, yani 27 Fevral gecesi bana geldiler ki Ermeniler 3000 Türk öldürdük. Bunun bir vahşet olduğunu söylediğimde, ki öldürdükleri sivil ahali, bunun bir vahşet olduğunu söylediğimde siz Rus'sunuz, Ermeni milleti idarelerini anlayamazsınız diye cevap vermişlerdir. Ve o dönemde Kafkas Ordular Başkomutanı General Odişeri Seyde, Kazım Karabekir ve 1. Kafkas Korusu Komutanımız Kazım Karabekir arasında telgraflar var. Odişeri Seyde kabul ediyor bu bölgede Ermeniler Türkler yönelik yaptıkları katliamları. Yani belge olmadan konuşmak bugün ilim dünyasını aldatmak demektir. 1918-ci ilin fevralında Brest-Litovskda danışıqlar növbəti dəfə kəsilir. İşğal edilən torpaqları ancaq müharibə yolu ilə qaytarmağı mümkün hesab edən Ənvər Paşa hərbi əməliyyatlara başlamaq əmri verir. Fevralın 13-də Türk ordusu Ərzincanı azad edir. Martın 12-sində Ərzurum ruslardan və ermənilərdən azad edilir. Vəhib Paşa Brest-Litovski müqaviləsinin şərtlərinə uyğun olaraq tələb edir ki, ermənilər Qars, Ardahan və Batumu boşaltsınlar. Geri çəkilən ermənilər rast gəldikləri türk kəndlərini dağıdırlar. İlk öncə bunlar ermənilər gəldilər evlərə, jandarma necə burada jandarma qaraqola götürür milləti. Milləti o çəkir, soldatlar gəldilər, erkəkləri köylərdən, evlərdən, kövşəndə, arazidə olanlarını topladılar, gətdilər. Sizi böyük çağırır, konuşma var, böyük çağırır. Bu böylə, bu üsulə yallatmaqla erkəkləri topladılar, gətdilər, qatdılar bu evə. Axşam oldu bir səfər, axşam oldu. Babam deyir, köyün ətrafını sardılar, köyün içərisinə qaçanmasınlar qalanlar. Biz deyir, qaçamadığımız için dedi, orada bizim bağda duvarlarımız yüktü buraya. Orada üzüm tənklərinin ağaçlarının altına gizləndik, geceyi bəklədik ki, gecə ola çıxıb qaçaq. Bunlar ətrafı sardıqları için qaçamadık, qaça bilmədik. Gecənin bir zamanına qədər bəklədik, baxdıq ki, buradan duman çıxdı. Bu evin buradan duman çıxdı, səslər yüz gəldi. Ya Allah, ya Allah, ya Allah, ya Allah diye bağırdılar deyir. Deyir, baktık ki yandırırlar bunları da. Bunları yandırırlar. Ateşi verdiler deyir içeriden. Bacadan ateşi verdiler, yandırdılar, kapıları da kilitlediler dışarıdan. Öldürmeklerini hepsini burada yaktılar. Ateşi verdiler, yaktılar. Duman etrafı havaya bakır, ses her tarafı götürüp geçen zamanı bağırışırlar. Ya Allah, ya Allah, ya Allah. Hepsini burada yandırdılar, yaktılar. Neçə nəfər olardı? 92. Bizim burada canlı şahitlerimiz var idi. İqdırın Haq Məmməd kəndinin muxtarı Mikail Ud, həmin dövrdə baş verən hadisələri atası və qardaşı gözü qarşısında doğranan bir kənd sakinindən eşidib. Deyir, kənddə yaşayan sonuncu şahit bir neçə ay əvvəl vəfat etdi. İqdırın Haq Məmməd köyündə, yəni bizim bu kəndimizdə ermənilər bir gecə xəbərsiz olaraq gəlib kəndin ətrafını sarıyıblar. Köyün o zamanki müxtərinə, yəni sizin dilinizdən kənd soviyyətinə deyiblər ki, köylünü yığ, köyün meydanına, kəndin meydanına yığ deyiblər. Biz hökumət olaraq onlara buğda yardımı yapacaq. Buğda yardım eləyəcəyik. Bunları qandırıblar.
köyün meydanlığına yığıblar. Bizim eski məscidin yanında bir hayata yığıblar. Ondan sonra bunları burada mevcut olan, eskiden bu köylerden su quyusu var idi. Buradan su çekerdiler, içmek suyu. Hemen bu meydanlıktaki quyunun başına sırayla askerlerin mahiyetinde getirirler bu quyunun başına. Burada o köyün ileri gelenlerinden Behman adında birisi var. Bu köyün ileri gelen kişilerinden biridir. Ona deyirlər, böğün nədir günlərdən? O da deyir ki, böğün qurban bayramıdır. Həki deyir, siz qurban kəsdiniz mi? Yox deyir, əgər bizi bıraksaz, gedib kəsəcəyik qurbanımızı. Deyirlər ki, o zaman biz sənin qurbanını kəsək, sən sonra gedib kəsərsən. Bu adamı yıxırlar orada, quyunun başında. Bunun xırda oğlunu, başını kəsirlər. Ona da dönüp deyirlər ki, indi sənin qurbanın qabul oldu, deyirlər. Və digər o biri oğlunu, ondan sonra özünü, böylə sırayla bu kəndin tam 83 dənə nəfərini bu quyuya kəsib, çoxunu başını kəsirlər, xəncərlə vururlar, mərmi ilə vururlar, çoxunu yaralı və ya ölü olaraq bu quyuya doldururlar. 2-3 gündə növbət tuturlar bu quyunun başında. Deyirlər, görək dışarıdan, kənardan, o qaçanlardan gələn olsa onları da öldürək. Canlı şahidlərimiz var idi. Bunlar geçən Ramazan ayında rəhmətə getdi. Məsələ, o adam 100 yaşın üstündə idi və bu olayı gözü ilə görən bir oğlan idi. O zaman 10-12 yaşlarında babasının, qardaşlarının gözünün önündə kəsildiyini bu adam görmüşdü. Ölənə qədər də anladırdı. Kitaplarda da fotoğrafları var, onun dəməçləri var. 1999 yılında bizim Türk hökumətinin qararı ilə bu quyunun açılmasına qərar verildi. Quyunu gəldilər, dəvlət ərkanı gəldilər, açdılar. Buradan 12 metrədən su çıxır bu quyudan. 12 metrəyə qədər qazıldıqdan sonra buradakı iskeletlərə ulaşıldı. Bunları çıxartdıq, buradakı duvarın hemen yanına dizdik, bütün dünyanın gözünün qabağında. Hasara topladılar hepsini, orada bir de bağa topladılar. Eşeklər işlerine seçtiler, kurşuna düzdüler. Kadınların da beğendiklerini götürdüler, kaçtılar. Bazıları özünü attan yere attı, baygın halda kaçıramadılar, bazı da gitti. Eşekleri de köyün ortasında bir samanlık var idi. Orada topladılar hepsini. İkişer ikişer çıkardırdılar. İki tane siyahçının önünde. Getirirdiler. Biri o anda bir burada vururdu salırdılar kuyuya. Basırık sorurdular. Basırık olanlar da basırıkları verirdiler. Basırıktan sonra yine vururdular, atırdılar. Hatta bir amcam da gelecek. Karısıyla, çoluğuyla, çocuğuyla gelecek. Yok oldu orada. Kayboldu, koydu, getdi. Rusların geri çekildikleri arazilerde hakimiyyət əl alan ermənilərin törətdiyi en büyük qırğınlardan biri de Qars'da baş verir. 10 iller sonra Türkiye'nin Qars, Erzurum, Van, Bitlis ve bir sıra diğer bölgelerinde yüzlerle Türk cesedinin gömüldüğü toplu mezarlıklar aşkar edilir. Belə mezarlıkların sayı Türkiye'de yüzlerledir. Onların çoxu indiyədək açılmayıb. Türklərin kütləvi qətlə yetirildiyi bölgələr arasında ermənilərin indi də ərazi diyaları irəli sürdüyü Qars da var. Birkaç üniversite de buraya gelmişti. Amerikanın muharirleri filan da gelmişti. O vakit burada bir kadın cana çıktı. Ağlamayan bir kişi kalmadı. Bunu konuşurken içim dolanıyor. Ağlamam geliyor. Çünkü o cenazeyi gördüğüm zaman duramadım. Bendeki Müslüman kanı bunu kabul etmedi. Ne yapmışlar? Ne yemişler? Şeyine baltayla kafasına vurmuş. Kucağında çocuk. Çocuğun boynunda boncukları. Çocuğun boynunda belinde kemeri. Bunlar haliyle çıktı. 10 tane cenaze çıktı burada.
Şimdi işte o beyin durduğu yerde 50-60 kişi mevcuttur. Bugün açsanız gene çıkar. Bugün açınsa gene çıkar. 50-60 kişi mevcuttur cenaze. İşte karşıda var gene yerleri. Aşağıda var 28 tane çocuk. Nasıl unuttum? Hacı var. Babam ölmüş, annem ölmüş, kardeşlerim ölmüş. Hacı unutulur mu? Bugün koçlara bugün Ermeni kırar. Kişilerimizi hep keser. Unutulur mu? 570 kişi burada yattı, kırda ateş verdiler. Unutulur mu? Türk ordusu geldi. Geldi, bunlar kaçtı, Rusya'ya gittiler buradan Kars'ta. Kim gitti? Ermeniler. Rusya'ya gittiler. Buradan Türk ordusu geldi. 1918'de. 1918'de geldi. 1918'de Türk ordusu kaldı. Karakezin Paşa, Halit Paşa'nın zamanında bastılar. Bu, o Kafkas dağlarını bile aldı. Türk ordusu. Ondan sonra geri çekildiler. Atatürk'ün zamanında. Türkiye'de 185 toplu mezarlık müeyyen edilip, lakin onlardan indiye dek yalnız 7'si açılıp. Toplu mezarlıkların aşkal edildiği vilayetlerden biri de Van'dı. Bunlar 1990 yılında Van Zebe köyünde 7 köyden toplanan sivil halk orada toplu katledildi. Yaklaşık 2500 kişi. Oradaki mezarlık 1990 yılında bilim adamlarının, uluslararası gazetecilerin, gözlemcilerin nezaretinde açıldı. Ermeni çetelerince şehit edilmiş bir Müslüman Türk'e ait kafatası. Bunda da yine Erciş Çavuşoğlu zamanında toplu mezarlıkta çıkarılan cesetlerden bir kafatası. Yani işkencelerle? Tabi işkencelerle katledilen erkek cesedine ait bir kafatası. Bu neydi? Bu da o mezarlıkta, aynı mezarlıkta bulunan ve demirle vurulduğuna ait bir bulgu. Ermeniler diyorlar ki 1,5 milyon Ermeni öldü diyorlar. Sayısı beni ilgilendiriyor. Belki 300 bin, belki 500 bin, belki 800 bin. Öldü, Ermeniler de öldü. Zaten Türkiye'de şimdi diyor ki o zaman savaş zamanıydı, karşılıklı acı, kötü kıtaller oldu diyor. Değil mi? Güzel. Ama bugün şimdi Anadolu'da sadece Ermenilerin öldürdüğü Türklerin mezarı bulunuyor. Sen bir tane de Ermeni toplu mezarı gördün mü? Çıktı mı? Niye çıkmıyor? Eğer karşılıklı kıtal olduysa bir tane de arada ondan çıksın. İşte Van'daki kazılara bakın, Erzurum'daki kazılara bakın. 200'e yakın Anadolu'da toplu mezar mahalli vardır. Toplu olarak öldürülen insanların iskeletleri var. Tespit edildi bunlar. 8 tanesi açıldı. Ve açılanlara bakın. Orada kadın, kız, çocuklara ait toplu mezarlarda baktığın zaman anne karnındaki bala bile, anne karnındaki ceninin bile öldürülüp anne hamile kadınların karınları yarılmak suretiyle öldürdükleri görüldü. Ve birçokların ırzına, namusuna tecavüz edildiği, ondan sonra Amerika'da Kızılderililere yapıldığı iddia edilen şeyde olduğu gibi derilerinin yüzüldüğü, ondan sonra çocuklarının ellerini ayaklarını kesilip de annelere tandırlarda yedirilme yoluna gidildiği görüldü. Aklı hayale gelmedik ki Rus generalleri ihtilal olduktan sonra Rusya'da geri çekilirken hatıratını yayınladılar. Bizimle birlikte müttefik olan Ermeniler bizi bile yaptıkları vahşilikte, mezarinde, kırgında bizi bile utandırdılar dedi. Bunları Rus generalleri, subayları yayınladılar. Türkler öldürülürse hanı sana gemihleri? Türkler öldürülürse gemihlerin hanı? Neyle ispat edirsen? Ben bundan ispat ederim ki aha mezarları bu da burada. Çepte kazdı tökte oraya. Köyün halka hepimiz torpağın içinde ufak tefeklerini kaldırdık. Yekelerde zaten çıktı meydana. Hepsini 90 kasa, 90 tane kafa düzülüyor oraya. Kamarıya dalandı. Burada bir tendir vardı. Tendir. Baktılar ki yanırlar, yandıkça özlerini verirler oraya. Bacağı suya bir 4-10 tanesi meke düşmüştü oraya. Ve de buraya kadar yanmış diye. Bacaklarını ben çıkardım, ben çıkarttım buradan bacaklarını. Beni ağlamak tuttu. Kendimi tutamadım, ağladım çok. Belki de kamerada vardır. O kadar böyle birbirlerine sarılmışlar. Pencereye terap geldiler. Bilirsen oradan belki kapıdan pencereden bir şey serin gelir. Zavallı birbirlerine bile sarılıp hamısı ölmüşler. Bacakları birbirlerine bir de ulaşmışlar.
Allah isteyse, Allah o intikamları alsın inşallah. Zaman gelir inşallah, o intikamı alarız inşallah. Zaman gelir o intikamı Ermenilerden alarız inşallah. Ermenilere ait toplu mezarlık yoktur zaten. Olması da mümkün değil. Çünkü Ermeniler toplu katledilmedi, tehcir edildi. Yani Osmanlı İmparatorluğu bu arada bir beraber yaşayamaz artık bu millet. Yurt dışına çıkarıldı, başka ülkelere gitti. Ama onlar burada katledildi. Türkiye'də Milaz adlı hərəkatı genişlənəndən sonra Ermənilər qırğını Azərbaycana keçirir. İndi də kütləvi qırğınlar Bakıda baş verir. Stepan Şamiyan elə bu qırğınlar zamanı yazırdı. Azərbaycanın müstəqilliyini istəyən millətçilər əvəzində xarabalıqlar alacaqlar. 1918-ci ilin martın 30-31-də Azərbaycanlıların qırğınını təşkil edir. 30 mindən çox Azərbaycanlı qətlə yetirilir. 1918-ci ilin mayın 26-sında Zaqafqaziya Respublikasının Tiflisdə keçirilən son iclasında bu qurum ləğv edilir. 1918-ci ilin mayın 26-sında Gürcüstan, mayın 28-də isə Ermənistan və Azərbaycan öz müstəqilliyini elan edir. Müstəqil dövlətlərlə Türkiyə arasında müqavilə imzalanır. Azərbaycanla Türkiyə arasında bağlanan müqavilədə deyilir. Ölkənin təhlükəsizliyini təmin etmək üçün ehtiyac olarsa, Osmanlı hökuməti Azərbaycan Respublikasına hərbi yardım etməyi öz öhdəsinə götürür. Bu müqaviləyə uyğun olaraq, Nuru Paşanın başçılığı ilə 1918-ci ilin yayında Türk hərbi hissələri Bakıya tərəf hərəkət edir. Böyük itkilər verərək geri çəkilən ermənilər rastlaşdıqları türk kəndlərini dağıdırlar. Onların törətdikləri ən böyük qırğınlardan biri də Ardahan vilayətinin Kötanlı kəndində baş verir. Unudulur mu? Onların etdiyi unudulmaz ki. O cəmiyyətlər, ben dedim ya, sənə anlattım ya, bak, kadınlarıma təvrid ya, bir, həm süngüylə gebe kadınların karına çocuğu çıxar deyir, həm körpə çocukları elindən alıyor, bilmem, təvrid edir, kendinə başını kesir. Öyle o acılar unudulur mu? Ermeninin yaptığı acısı unudur mu? Sen sağ olasın. Acılar nerede unutulacak? Yaktılar da, yıktılar da, tamamımızı ateş verdiler, malımızı, koyunumuzu hep götürdüler, sen sağ olasın. Mal koyun hep götürdüler. Mal koyun kalmadı hiç. Hiçbir şeyimiz kalmadı. Erkekleri de zaten kastilen öldürülmüşler. Kastiler. Niye, ne istiyormuş Ermeniler? Ermen buradaki çekilirmiş de artık. Onu almak istemiş. Hem buradan çekilen de iki defa. Köyleri iki defa kırıyor. Ama en fazla meyramı kıranda çok darbe veriyorlar. Diyelim ya 80 evden bizim köyde 18 evin adamı kalıyor. 18 ev kalıyor. Gerisi yok. Çel, çocuk, tomari. Unutulur mu? Eskiler ağlarsa şimdi benim ağlamam gelir. Çoğunun bir defa. Bizim kendimizin dedem söylerdi 20 kişi derede kırmış suya atmışlar. Bizim kendimizin. Çelini çocuğuna, akremi çocuğu, adamı 20 kişi sırf bir evden bizim kırmışlar. Kadınları. Aile çocuklara süngüyü takır, karını sabah bu bize düşman olacak. Süngüyle böyle karını deler atarmışlar. Diyelermiş gelecekte de Türkler bize Genelcek da bize düşman olur diye ufak çocukları. Sen de bir benim balam. Dahil kadınlar, kadınlar bir süngeyi buradan vuruyor, çocuk buradan buraya düşermiş. Ona gene süngeyi vururmuşlar. Meyramı da topladı, meyramı da getirdi burada kırdı. Burada. O kendi. O köy, yok köyün adamı değil, bizim orada kırdı. 80 kişiyi bile çıkarttı, emir vermiş. Tabura taşı birden, biri ölülerin altında kalıyor. Ona da süngüyü vur yerler dayanır. Hele daha sakıdı ki, 2-3 tanedir ölmüş. Sakıdı. He sakıdı o adam. Çiçil bundan evvel. Evet, boynundan süngüyü sokuyorlar ölüleri ki, bir dahaki sakal mı ye? Ölülerinde ya. Andranik, Ermeni hükümetinin 1918-ci ildə Türkiye ile bağladığı sülh müqaviləsini xəyanət hesab edir. Daşınıq hökuməti ilə əlaqəni kəsdiyini və türklərlə mübarizəni davam etdirəcəyini ilan edir. 1918-ci ilin iyun-iyul aylarında öz dəstəsi ilə Böyük Ermənistanın ayrılmaz hissəsi hesab etdikləri Naxçıvanı tutur, sonra Zəngəzur və Qarabağa yürüş edir.
Lakin Andranik Türk ordusu ilə açıq döyüşə girməyə cürət etmir və bütün döyüş qabiliyyətini dinç və müdafiəsiz Azərbaycan kəndlərini qarət etməyə, dinç sakinləri qırmağa yönəldir. İzvestiya qəzetinin 1918-ci il 24 iyul nömrəsində Andranikin bu hərəkətləri xalq qəhrəmanı kimi təqdim olunur. Andranik 3 dəfə Zəngəzurdan Qarabağın dağlıq hissəsini ələ keçirməyə cəhd etsə də buna nail ola bilmir. Lakin ələ keçirdiyi Zəngəzur, Qarabağ və Gəncə quberniyasının Dağlıq Qarabağdan şimalda olan hissələrini paytaxt Şuşa olmaqla kiçik Ermənistan elan edir. 1918-ci ilin payızında beynəlxalq aləmdə böyük dəyişiklik baş verir. Almaniya və onun müttəfiqləri 1-ci Dünya müharibəsini uduzurlar. Oktyabrın 30-da Türkiyə ilə İngiltərə arasında bağlanmış Mudros müqabiləsinə görə Türk öz qoşunlarını Cənubi Qafqazdan, o cümlədən Azərbaycandan çıxarır. Osmanlı dövləti 1914-cü sərhədlərinə qaytarılır. Savaş bitdikdən sonra, yəni 1918 yılının 15 Ekim'den itibaren Meclis-i Vükela kararı, yani Bakanlar Kurulu kararı ile geri geliyorlar. Ve bunlar gelirken de devlet bunları ulaşım masraflarını karşılıyor. Yani bedava getiriyor ve güvenlik içinde getiriyor. Ayrıca buraya gelen Ermenilere, burada bulunan Türkler kendi evlerinin iki odası varsa bir odasını veriyor. İki dönüm tarlası varsa bir dönümünü veriyor. Gel beraber, tabii buraya geri dönüşlerinde. Ermeniler 1. Dünya Savaşı'ndan sonra buraya geri dönmüşlerdir. Bir Bakanlar Kurulu kararıyla dönmüşlerdir. İkincisi İngilizlerin işgaliyle dönmüşlerdir. Üçüncüsü ise Fransızların işgaliyle dönmüşlerdir. Ve döndüklerinde de bu defa kendilerine yardım eden insanları nankörce arkadan vurmaya ve ortadan kaldırmaya çalışmışlardır. Ki bir milleti toptan ortadan kaldırmaya kalkışırsanız tabi olarak o millette kendisini savunacaktır. Ama sonuçta buradan gitmeye mecbur kalmış. 1918-ci ilin noyabrın 19-da Antanta qüvvələri faktik olaraq Osmanlı dövlətini bölüşdürməyə başlayırlar. 1919-cu ildə ermənilərin iştirakı ilə Paris Sülh Konferansı danışıqları başlayır. Onlar fevralın 12-sində Türkiyədə ermənilər yaşayan vilayətlərdə müstəqil Ermənistan yaradılması haqqında layihə irəli sürürlər. Qalib dövlətlərin təzyiqi ilə 1920-ci ilin avqustun 10-da Sultan Vahdəddinin dövründə Sevr müqaviləsi imzalanır. Müqavilənin 3 maddəsində ermənilərdən bəhs olunur. 88-ci maddəyə görə Türk Ermənistanı müstəqil dövlət kimi tanınmalı idi. 1919-cu il mayın 19-da Mustafa Kemal Paşanın rəhbərliyi ilə başlanan Milli Azadlıq Hərəkatı nəticəsində Ankara hökuməti yaradılır və İstanbul hökumətindən fərqli olaraq bu müqaviləni tanımaqdan imtina edir. Atatürk 1920-ci ilin sentyabrın 28-də erməni təcavüzünə qarşı hücuma başlayır. Əlbəttə ki, sərin şartları Osmanlı dövlətinin ortadan kaldırılması demək, yəni son Türk dövlətinin ortadan kaldırılması deməkdir. Bir təslim oluş, əsarət yox oluş bəlgəsi, səvanlaşması dediyimiz hadisə Türk millətinin Anadolu'dan tamamen atılması hadisəsiydi. Bunu Türk millətinin kabul etməsi mümkün deyildi. İşte milli mücadeleyi verdik. Atatürk'ün qurduğu yeni hökumətin rəhbərliyi ilə Türk ordusu Daşnaqsutun ordusunu məğlub edib Gümrü, Qarakilsə, Amal və digər rayonları geri qaytarır. 7 vilayət və Kilikiya. Böyük Ermənistan haqqında xülyalar puç olur. Ermənilər vuruş ki buradan çəkildi, erməni də bərabər getdi. Erməni qalmadı burada. O dağda, bayırda kəndilərini ki saxlamışlar, onlar getmədilər. Rusya buradan çəkib getdikdən, erməni getdikdən sonra o burada qalan ermənilər gəldilər, hökumata təslim oldular. Hökumata təslim olunca Atatürk bunları qəbul etmədi. Siz dedi qalamazsınız burada kafirlər dedi. Hepsini topladı, tekrar Rusya'ya, bırakmadı Türkiye'ye. Dekabrın 3-də məğlub olmuş erməniler Aleksandropol, Gümrü müqaviləsini imzalayır. Lakin Ermənistanda qurulmuş Sovet hökuməti müqaviləni tanımaqdan imtina edir. 1921-ci ilin oktyabrın 13-də Rusiya ilə Türkiyə arasında Qars müqaviləsi bağlanır və müstəqil Ermənistan ideyası puça çıxır. Cənub və Qərb cəbhəsində türklər müsbət nailiyyətlər əldə edirlər. 1922-ci il oktyabrın 11-də bağlanan Mudaniyə sülhü ilə Milli Azadlıq Hərəkatı başa çatır. 1923-cü ilin iyunun 24-də Lozanna'da müqavilə imzalanır, sərhədlər dəqiqləşir. Ermənilərdən isə bu sənədlərdə ümumiyyətlə bəhs olunmur və bundan sonra erməni məsələsi siyasi müstəviyə keçir.
1919-cu ildə Amerika prezidenti Wilson Anadoluya Harbord missiyası göndərir. Emur Nalis və Arthur Sterland bu yerləri atla oboba gəzir və raportlarında yazırlar. Biz şərqə gedəndə qətlə yetirilmiş ermənilər yox, müsəlmanlarla rastlaşdıq. Lakin Harbord Emur Nalis və Arthur Sterland'ın raportunu yox, başqa bir raport yayır. Osmanlıda 1 milyon erməni sürgün edilib, 1,5 milyon erməni qətlə yetirilib. Harbord missiyasının bu məlumatları hər yerə yayılır. Sonra Professor Jason McCartney öz araşdırmaları ilə Harbord missiyasının məlumatlarının statistik baxımdan cəfəngiyyat olduğunu sübut etməyə başlayır və Arthur Sterland və Emur Nalis'in həqiqi raportu barədə məlumatlar yayılır. 20-ci yüzilliyin əvvəllərində başlamış erməni məsələsi əsr boyu bir neçə dəfə qabardılır. Ermənilər onların köçürülməsinə səbəb olan Sövq və İsa qanununun müəlliflərini, İttihat və Tərəqqi Partiyasının liderlərini xarici ölkələrdə qətlə yetirirlər. Tələt Paşa Berlində, Cəmal Paşa Tiflisdə öldürülür. Erməni tədqiqatçısı Lalayan yazır, Daşnaqlar Sirinin dağılması yolu ilə Ermənistan ərazisində öz hökümranlıqlarını bərpa etmək, müstəqil Ermənistanı Azərbaycan və Gürcüstanın əraziləri hesabına böyütmək, Naxçıvan, Qarabağ, Axalqalaq, Borçalı rayonlarını tutmaq, Şərqi Anadolunu Türkiyədən qoparmaq yolu ilə Böyük Ermənistan ideyasını həyata keçirməyə çalışırlar. 1970-ci illərin əvvəllərindən ermənilərin fəallığı yeni mərhələyə qədəm qoyur. 1973-cü ildə BMT-də erməni soyqırımının tanınmasına cəhd edilsə də bu məsələ rədd edilir. 1985-ci ilin avqustunda BMT-nin sessiyalarında UTK-in məruzəsi müzakirə olunan zaman erməni soyqırımının gündəliyə çıxarılması ciddi narazılıq yaradır. Sənəd komitəyə deyil, arxivə göndərilir. Ermənilərin təbliğatı isə davam edir. 1987-ci ilin iyunun 18-də ermənilər Avropa parlamentində soyqırımla bağlı qətnamə qəbul etdirməyə nail olurlar. Ermənistanda keçirilən ümum erməni qurultayında qərara alınır ki, 1915-ci il hadisələri dünyaya soyqırım kimi tanıdılmalı. Bundan sonra Qarabağın müstəqilliyinə nail olunmalıdır. Bu illər ərzində isə ermənilər xarici ölkələrdə 52 türk diplomatını qətlə yetirirlər. Əsrin sonunda isə 1915-ci il hadisələrinə əvvəlcə Rusiya, sonra Fransa soyqırım kimi tanıyır. İngiltər isə onların xatirəsini Holokost qurbanları ilə bərabər qeyd etməyə zəruri hesab edir. Amerika Birləşmiş Ştatlarında bu məsələ rəsmi səviyyədə müzakirəyə çıxarılır. Bütün bunlar Türkiyənin NATO-da ən güclü dövlətə çevrilməsi və Avropa Birliyinin aparıcı ölkələri sırasına çıxmaq iddiaları ilə başlayır. Erməni məsələsi yenidən qabardılır. Bir əsrdən çoxdur ki, hadisələr eyni məsələ ətrafında, eyni dövlətlərin eyni ssenarisi əsasında gedir. Dəyişən vaxtdır. Dəyişməyən isə əbədi maraqlar. Kafkasya'da para var, petrol var, Amerika'nın orada şimdi işi var, Rusya'nın orada işi var, Avrupa Birliği'nin şimdi orada işi var. Oradaki işlerini halledebilmeleri için orada ki bu Karabağ sorununun, başka sorun, bunların bitmesi lazım. Ve Türkiye'ye bunun için baskı yapıyorlar. Diyorlar ki Ermenistan'la diyalog kur, bitir, çöz meseleyi. Türkiye de diyor ki ben Ermenistan'la diyalog kurmam eğer Karabağ'dan Azerilerle anlaşmazsa. Dolayısıyla onlar böyle yapınca Ermeniler Karabağ'da daha çözülmemiş, bitmiyor. Yani anlaşma olmadığı zaman Ermenistan'dan insanlar göç ediyor. Fakirlik, yoksulluk, dünyaya dağılıyor. 1 milyon nüfus gitmiş değil mi? O zaman diaspora Ermenileri görüyor, bu Ermeniler yine göç ediyor, yine şey yapıyor. İsyana kapılıyorlar, hiddetleniyorlar ve Türkiye karşısında daha fazla çalışıyorlar. Daha fazla senatolara soykırım yasak. Dikkat et, son 3 senedir artmıştır bu soykırım. Ve son 3 senedir Ermenistan'dan göç artmıştır, değil mi? Bunlar hep birbiriyle bağlı. Atatürk onları şaşırttı. İşte onun için dedim ben Atatürk'ü nerede bulayım? Ben ona kurban olum. Hani Atatürk, hani Fevzi Paşa, hani Kara Paşa, Karabekir Paşa, hani İsmet Paşa, hani Fahreddin Paşa, hani Ali Seyit Paşa, hani Halil Paşa, hani bu adamlar.